Salam, əziz və hörmətli həmvətənlər, hər vaxtınız xeyir olsun. Canlı verilişimizə başlayırıq və gördüyünüz kimi bu günləri biz futbol haqqında söhbət edəcəyik. Şəhərdarı və traktor haqqında. Amma mən istərdim sadəcə bir peyk antenaları ilə bağlı bir neçə şəkil sizə təqdim edəcəyik, sonra biz futbola keçəcəyik. Əlbəttə, aldığımız bilgilərə əsasən bizə göndərilən məktublarda da yazılır ki, məmurlar qanunsuz əllərində hər hansı bir bəlgə olmadan evlərə soxulurlar. Bəzi evlərdə ki, mömin, yəni insanlar orada namaz qılırlar, ibadət edirlər. Bunlar heç bir şey riayət etmədən ayaqlarındakı o çirkli, yəni potunlarla evə daxil olurlar və evə daxil olduqdan sonra təbii ki, hər nə var üzərindən, yəni keçirlər və beləliklə də evi murdarlayırlar. Bu dövlətin siyasətidir. Yəni bu dövlətdir ki, şəkillərdə də görürsüz. Yəni nizam-intizam qüvvələri, süpahi pasdaran, əsasən də ki, süpahi pasdaran bu məsələnin başında dayanır. Artıq görürsüz iplərlə, yəni sallanaraq apartmanlarda peyk, yəni antenaları, yəni mahvarələri, bu boş qapları oradan yığışdırırlar. Təbii ki, soydaşlarımızın dediklərinə görə, yəni bunlar qaldırdıqca, bu boş qabları yığışdırdıqca biz yenisini, görürsünüz bu köhnədir, daha yenisini qoyuruq və daha şəffaf göstərir. Yəni əvvəlkinə nisbətən bir qədər də yəni biz yaxşı, təmiz yəni görüntülər alırıq. Çünki dəstgahlar təzələnir, elə bir böyük yəni xərci də götürmür. Cəmi cümlətanı bunların hamısı bir yerdə, o ölkədə təxminən 50 dolara başa gəlir. Belə bir nəfər üçün, ailə üçün hər halda böyük bir pul rəqəm sayılmır. Amma siz bunların vəhşiliklərinə baxın. Yəni, çıxıblar damların üzərindəkiləri, sındırıblar, içəri girib resiverləri hamısını yığışdırdıqdan sonra beləliklə də iplər vasitəsilə oradan yuxarıdan bunları təbii ki, kontrol edən var. Görürsünüz, bu həmin spy pasdaran və o mozdurlar ki, bunlara xidmət edir. Bunlar gəlib millətlə belə davranırlar. Bu da evlərin içidir, xanım görürsünüz. Orada ailəsinin evinə girib və nə istəyirlər aparırlar. Yəni, bir günüz gün orta çağı qarət. Bu dünyanın heç bir yerində belə bir təcrübə yoxdur. Hətta ən diktator hakimiyyətlərdə belə bu təcrübə yoxdur. Və bu onu göstərir ki, bunlar çox-çox nigarandılar, çox narahatdılar və həman bu mahvarə televizyonları öz işlərini görür. Özəlliklə, elə Yunas TV demək olar ki, Azərbaycanda və Azərbaycandan kənarda indi o ev yoxdur ki, yəni Yunas TV-yə baxmasın. Əgər baxmırlarsa, deməli, onların xəbərləri yoxdur. Hər bir xəbəri olan şəxs öz frekanslarını tənzimləyir Yunas TV üzərində. Bunu biz, çünki Yunas TV, yəni aparıcı kimi yox, həqiqətən, yəni bizə əldə etdiyimiz bilgilərə, məlumata əsasən biz bunu deyirik. Bir daha Yunas TV-nin peyk antenlərinin frekansları ekrandadır. Biz soydaşlarımızdan xahiş edirik ki, bu frekansları çatdırsınlar. O adamlar ki, bilmirlər, xəbərləri yoxdur. Əgər onlara çatdıra bilsələr, bu işi görə bilərlər. Məsələ, belə bir təklif var traktor tərəfdarlarından ki, stadionlarda hər kəs, yəni bir yarım səhifə kağızdır, bir balaca kağızdır bu frekansları yazıb və hər adam 5 dənə yazsa və 5 nəfərə versə, siz təsəvvür edin ki, nə qədər insan eləyə bilər ki, yəni yenidən Yunas TV-ni yəni baxa bilər. Burada yəni 2 Telestar 12 və Yutulsat 2 peyk antenası ilə yayınlanır. Hər ikisində siz eləyə bilərsiniz. Yayasız. Baxın, görün, evlərin içində girib və sıqırırlar oradakı keçid yerləri, damın üstündə çıxan yerləri. Burada bütün, yəni, nə var orada qarət edirlər. Təkrar edirəm, bura İrandır. Bura nə Libidir, nə Suriyədir. Burası İrandır. İranın müxtəlif yerləri. Burada əlbəttə Azərbaycan da var, Tehran da var. Yəni, digər şəhərlər də daxildir. Bunlar əsasən də Azərbaycana daha çox hücum edirlər. Yəni, Azərbaycanda daha çox çalışırlar ki, peyk antenaları yığışdırsınlar. Çünki Farsın işin yerlərdən o qədər
Yəni bunların narahatçılığı yoxdur. Tehranda da çox böyük hücum edirlər, çünki Tehranda da əksəriyyət türklərdir. O baxımdan harda türk varsa, orada gərək peç antenləri olmaya. Yəni mahvara antenləri olmaya. Çünki onlar bilirlər ki, əgər onlar baxsalar və xəbərdar olsalar, bu rejimin başına çox böyük bir bəla olacaqlar. O baxımdan təbii ki, bütün bu antenaları bu cür əzib əzməklərinə baxmayın. Yəni bunları əzsələr də millətin gözünün qabağında, amma bu alüminiyumdur. Bunu aparırlar subay pasdaranın orada təbii ki, dəmir və yaxud alüminiyum əritmə bunların fabrikalar var. Aparıb orada əridirlər və bu yolla da ticarət əldə edirlər. Yəni durub hesab eləyəndə ki, subay pasdaran gün ərzində nə qədər təkcə bu mahvarələrdən pul para qazanır, onu Allah bilir. Yəni bunların bir növü həm də bunlar üçün bu gəlir olub və bu məhkum olunmalıdır. Bütün dünya buna etiraz etməlidir. Orada yaşayan həmvətənlərimiz məktublar yazmalıdırlar və hər bir tərəfə bu məsələni yaymalıdırlar. Əgər məmurlar evə gəlirsə, videolarını, bu cür şəkillərini çəkin, bunları ifşa etmək lazımdır və biz təşəkkür edirik o soydaşlar ki, həmvətənlər ki, fərqi yoxdur, hansı milliyyətdən də olur olsun, bunları çəkiblər, bu şəkilləri və subahı pasdaranı belə və nizam intizam qüvvələri bu tipdə yəni ifşa edirlər. Bunlar ifşa olunmalıdır, onsuz da bunlarda bir abur, heysiyyət, həya yoxdur, qalmayıb. Amma yenə də bunları davam etdirmək lazımdır ki, ta o yerə kimin ki, artıq yəni dünya bir dəfəlik belə bir qərara gəlsin ki, bu rejim getməlidir, bu rejim qalmamalıdır. Hələlik, yəni bunun haqqında belə bir, ölkə haqqında belə bir qərar verilməyib. Yəni, bu qərar verilsə, onu da təbii ki, Libi kimi bərxord edərlər, davranarlar bu ölkə ilə, məmləkətlə və Xameneyi, onun başçılarını, həman o boynuyoğun, bu İranın fərmandehi ki, Azərbaycan haqqında da belə bir cəfəngiyyatlar deyib, yəni o dəlikdən o bir dəlikə qaçıb girməlidirlər. Vaxt gələcək, zaman gələcək, yəni bunlar qalmağa yer tapmayacaqlar. Gündə, saatda bir yer dəyişəcəklər qəzzafi kimi. Sadəcə zaman bir qədər, bütün bunların hamısına zaman lazımdır. Dünənləri Sayın Ovalı bəyin verilişində İsa bəy Qəmbər, müsavat başqanı bildiyiniz kimi çıxış elədi və İranın bu tipli mövqeylərini Azərbaycan dövlətçiliyinə qarşı kəsinliklə pislədi, məhkum etdi bu məsələni və bu günləri də müsavat, üzr istəyirəm, Tabınaq, İranın Tabınaq qəzetəsi ki, Möhsün Rizayinin başçılığı ilə birbaşa onun siyasətini yürüdür və o da elə gah Xameneyinin qapısında, gah Rəfsancanının qapısında, yəni hər demək olar ki, boşqabdan bir tikə yiyən bir şəxsidir. Yəni, bir vaxt, bir zamanlar subah pasdaranın fərmandehi olub, yəni baş komandor olub. Hal-hazırda demək olar ki, Rəfsəncaninin hələlik güya yanında da, amma əslində elə Rəfsəncaniyə də xəyanət edənlərdən biridir. Daha çox Xameneyinin qapısında sülənir. Yəni, bunun qəzeti. Müsavatçılıq əleyhinə böyük bir məqalə yazıb yenə və Azərbaycan əleyhinə yenə bir böyük bir palaz böylükdə məqalə çap edib və bu görünür ki, bunlar çox narahatdırlar və dünənki çıxışdan da çox-çox, yəni bunlar narahatdırlar. Çünki o yazını oxuyan hər kəs bilər ki, yəni bu elə dünənki verilişlə, yəni müsavat başqanının çıxışından sonrakı yazıdır. Çünki orada birbaşa müsavatçılıq və Məhəmməd Əmin Rəsulzadəyə hücum olunub. Təbii ki, burada çox gülünc yəni yerlər var. Burada Azərbaycanın müxtəlif Azərbaycanın adına ayrı-ayrı adlar səsləndirmək. Azərbaycan müstəqil bir dövlətdir. Azərbaycanın müstəqil bayrağı var Birləşmiş Millətlər Təşkilatında. Azərbaycan dünyaya qəhrəman verir. Avropa, yəni Şurasının üzvüdür. Avropada yəni çıxışlar edir. Bütün yarışlarını, müsabiqələrini orada həyata keçirilir. Azərbaycan Eurovizyonun yəni birincisidir. Bu illəri, daha doğrusu gələn il 2012-də yəni Azərbaycanda bütün Avropa Azərbaycana gələcək və bütün dünyanın gözü Azərbaycanda olacaq. Azərbaycanın iqtisadiyyatı inkişaf etməkdədir. Azərbaycan İranla müqayisədə çox-çox, yəni irəlidə olan bir dövlətdir.
Bunlar nə qədər indi onu yazırlar, yazsınlar. Sadəcə bunlar üçün o cür yazmalar qalacaq. Yəni bunların bu əsir görünür ki, bunların o məhvi əsridir. Yəni bu əsirdə bu təfəkkür, yəni faşisti təfəkkür, özəlliklə bu fars, yəni şovinistlərinin ki, hakim və həmişə öz millətinə qarşı, öz qonşularına qarşı çirkin bir münasibət, siyasətlər yürütməkdədirlər. Bunların sonudur. İdmanda da belədir vəziyyət. Siz gördünüz ki, şəhərdarı necə Persepolisi rəzil etdi. Təxminən 60 min öz tərəfdarlarının gözünün qarşısında. Yəni, bütün bunların hamısı onlara bir zərbədir. Hər bir tərəfdən, yəni bunlara bu zərbəni vurmaq lazımdır ki, ta bunlar bu qədər ki, özlərini yəni yüksəkdə görürlər, hesab etsin, bilsinlər ki, yəni onların yerləri ora deyil. Onlar yerlərini tərs görürlər. Onlar yəni təfəkkür baxımından, fikir baxımından elə bilirlər ki, yəni dünyada sayılan, adam hesabına qoyulan bir cəmiyyətdirlər. Əksinə, yəni əslində də belə də deyil. Yəni özlərini böyük bir irqdən, ariyay irqdən, nə bilim, Nijad-ı Jerməndən filan-filan. Amma bunların əslində yeri Hindistanın ən o geri qalmış nöqtələrində, geri qalmış. Mən mindilərə qarşı, yəni bu bir növ təhqir hesab olunmasın. Çünki Hindistan hal-hazırda İranla müqayisədə çox inkişaf etmiş bir ölkədir. Həm milləti, həm dünyanın əksər, yəni həkimləri, doktorları elə Hindistanlıdır. Yəni o mənada mən demirəm. Sadəcə bunlara irq baxımından, nijat baxımından bir-birlərinə daha çox yaxındırlar, daha çox bənzəyirlər, daha çox bənzərlikləri var. Sadəcə yerlərini bilsinlər. Əfqanistanla, məsələn, müqayisə eləyə bilərlər özlərini. Yoxsa iki dənə raket düzəldib və bu günləri boyunyoğunluq eləmək Azərbaycana qarşı, Azərbaycan dövlətçiliyinə qarşı bu. Mən keçən dəfə də dedim, yenə də təkrar edirəm ki, bunlar əgər Azərbaycanla bağlı hər hansı bir düşüncə, yəni təcavüzkar, yəni bir fikir düşüncələri varsa, bunların qarşısında bir çox, yəni səngərlər olacaq ki, ta bunlar gələ çata Azərbaycana. Yəni əmin ki, gəlib çata bilməzlər. Çünki onların qabağında, qarşısında çox böyük səngərlər olacaq. Tehrandan başlayacaq. Burada hələ Tehrandan sonra biz əgər sadalasaq, Astara var. Hələ mən mərzləri deyirəm. Astaradan sonra Ərdəbil gəlir, Muğan gəlir, filan-filan. Yəni, bunlar gələ Azərbaycana təcavüz eləyə. Bunların o vaxta qədər, bəlkə deyək, bunu başa çatdıra bilməzlər. Çünki elə içəridə məğlub olarlar. Bunlar üçün bu gün Azərbaycan, Güney Azərbaycanın əksəriyyəti artıq öz haqlarını, hüquqlarını, tarixini öyrənib bilir. Öz bilirlər ki, yəni bunlar işğal altındadırlar. Həm özləri, həm torpaqları bir qrup, yəni qeyri-türk tərəfindən bu məmləkət işğal olunub. Azərbaycan müstəqil bir dövlətdir. Azərbaycan eyni zamanda həm də Güney Azərbaycanın dövlətidir. Yəni, eyni bayraqdır, eyni millətdir, eyni atributlar və eyni tarix, eyni coğrafiya. Yəni, bunu onlar özləri də çox yaxşı bilirlər. Və heç də təsadüfi deyil ki, bu günləri bunlar gəlirlər, Savalan dağının ətrafında nüvə tullantılarını orada bastırırlar. Nə bilim, Təbrizdə Acı çay, eləcə də digər onun yəni nöqtələr, ona yaxın yerlərdə şübhəli yəni yerlərin qazılması, doldurulması illərdir. Yəni bu işi məşğuldular. İndi bizim əlimizdə kifayət qədər bu haqda bilgilər var, detallar var. Yəqin münasib vaxtda bu haqda da söhbət olunacaq ki, Təbriz ətrafında bunlar nə ilə məşğuldur, nə iş görürlər. Urmu gölünü, yəni bu qovumu, Fars qovumu demək olar ki, belə qurudurlar. Azərbaycanda bir sözlə, Azərbaycana qarşı çox böyük bir təxribatla, yəni məşğuldurlar. Bunlar bunu davam etməkdədir. Sadəcə Azərbaycan bu günləri öz cəsarətinin, yəni ucubatından ayaq üstə qalıb. Yəni özü çalışqandır. Öz torpağında çalışırlar, əkinçiliklə məşğul olurlar, nə bilim, kənd təsərrüfatı, eləcə də digər, yəni sənaye sahələrdə, yəni işlər və fəaliyyət göstərirlər. Bunun nəticəsində Azərbaycan bu günləri fəaliyyət göstərir. Yoxsa Azərbaycana dövlət səviyyəsində Azərbaycan millət vəkillərindən tutmuş ta onun fərmandarı, ustandarı, bəxşidarı, şəhridarı hər bir sipah pasdaranın, nə bilim, müxtəlif yerlərdə olan rəhbərləri, hər yerdə, yəni dövlətlə əlaqəli olan kimlər varsa hamısı Azərbaycana xəyanət edir.
Yəni bunlar biz bu günlərdə bəzən bəlkə bəzi nümunələrində elə bu idmanla, vərdişlə bağlı sizə açıqlama verəcəyik, bəzi bəyanatlar da sizə təqdim eləyəcəyik, oxuyacağıq. Mən bu dediklərimin heç birisi təbii ki, mənim fikrim ifadəmdir. Burada bizə əlimizə gələn bilgilərdir. O bilgiləri biz sizə əks etdiririk televizyon vasitəsilə ki, Azərbaycan xalqının, millətinin bunlara münasibəti necədir? Çoxlu milli faallarımızı həbs ediblər, xanımları, kişiləri, bəzilərinin yəni adları bəlli deyil, bəziləri istəmir adları deyilsin, qorxuzublar, onlardan ifadələr alıblar. İçində bir neçə xanımlar da var, bu həman həbs olunanların içində ki, siz bilmirsiniz adlarını, bilmirsiniz kimliklərindən xəbəriniz yoxdur. Çünki onları qorxuzublar, yəni əgər siz hər hansı bir mətbuata, kiməsə əlaqə saxlasanız, bu haqda söhbət eləsəz, biz sizi fiziki olaraq məhv edəcəyik. Yəni bu cür qorxuzub və onları qoymurlar ki, mətbuata çıxsınlar, sözlərini desinlər. Təhüd alıb, aylardan saxlayıb, bəlli deyir, yəni o təcridxanada başlarına nə oyun açıblar, nə oyun gətiriblər və aylardan işgəncə verdikdən sonra müvəqqəti azadlığa buraxıblar. Yəni budur bunların, bu rejimin millətimizə qarşı olan münasibəti. Və soruşsun ki, bunları nə üçün edirsən? Bunların cürmü nədir? Bunların suçları nədir? Urmgölü ilə bağlı niyə etiraz etmişsiniz? Urmgölü hadisəsində niyə siz küçələrə çıxmışsınız? Niyə siz ana dili tələb edirsiniz? Təsəvvür edin, bunların yəni, demək olar ki, suçları budur, günahları budur. Bunun üzərində bunlar işgəncələrə məruz qalırlar. Bu peyk anteynaları biz tövsiyə edərdik ki, həmvətənlərimizə, əgər istəyirsinizsə, dünyadan xəbəriniz olsun, İran içində gedən olaylardan, hadisələrdən xəbəriniz olsun, nələr baş verir. Mütləq, yəni, o adamlar ki, anteynaları sökülüb, yəni receiverləri aparılıb, qalıfqaları, o emblemləri müsadirə olunub, onlara xitabən deyirik ki, alın, yenisini alın. Yəni, əgər lazım olsa ki, bir həftə, 5 gün acda qalmalısınız, o pulu toplayın, verin mahvarıya və mahvarı alın, qoyun. Yeni anteynaları qoyun, bunlar sizlə mübarizə aparamazlar. Yəni, millətlə bu cür mübarizə eləmək olmaz. Yəni, millətin evinə bir ay, iki ay, uzağı bir il qanunsuz soxularlar. Ondan sonra millət müqavimət göstərər, əlində nə imkanı var, silahı ilə, nə bilim, qəməsi ilə, bıçağı ilə öldürər, ölər və bu böyük bir yəni, dünya səviyyəsində olaya təbdil olar. Amma əgər siz yəni, susacaqsınızsa, gəlib evizə girəcəklər, anteynalarınızı aparacaqlar, qıracaqlar və çıxanda da namusuza, xanımıza, nə bilim, uşağıza bir söhüş verəcəklər, sizi təhqir eləyəcəklər, dinməyəcəksiniz, onda bunlar sizi sabahları hər bir şey eləyə bilər. Sabahları gəlib evdən istədici şəxsi götürüb apara bilər. Yəni, əgər müqaviməti olmasa. Evə girmək, apartmana girmək, birinin pəncərəsinin ağzından bir mahvarəni, peyki açmaq, onun hüduduna demək olar ki, təcavüzdür. Bunun dünyanın hər bir yerində bunun reaksiyası ölümdür. Yəni, əgər siz bu adam ki, görürsünüz orada pəncərəsinin qabağında, vurub hər hansı bir alətlə bu adamı, bu məmuru öldürsəz və yaxud içəri girib, o sizin evin içərisinə girib, o sizin demək olar ki, əhatənizə təcavüz edib. Siz bunu öldürsəz və sizi hər hansı bir cinayət, yəni suçlana bilməzsiniz, yəni hansısa cinayətə görə. Çünki siz müdafiə etmişsiniz, özünüzü qorumusuz, namusunuzu qorumusuz və ona görə bunların haqqı yoxdur. Heç bir məhkəmənin, hətta sizi ona görə İran məhkəməsi tutsa da, dünya buna etiraz eləyəcək, Avropa məhkəməsi buna etiraz eləyəcək, beynəlxalq təşkilatlar buna müdaxilə eləyəcək və qoymayacaq. Necə ki, Səkinə Məhəmmədi Aşdiyanını öldürə bilmədilər, siz gördünüz ki, dünya qoymadı. Yəni, məsələn, Fransanın Cumhurbaşqanı Sarkozy özü şəxsən, yəni dedi ki, əgər Səkinə Aşdiyana bir şey olarsa, Fransa ilə İran arasında artıq bir müharibə başlaya bilər. Bizi tamamilə bütün ilişkilər, bütün əlaqələr kəsiləcək. Sadəcə bir dövlət. Və siz gördünüz ki, icazə vermədilər ki, Səkinə Aşdiyanını öldürsünlər. Halbuki haqqında daşqalaq hökm çıxartmışdılar. Öldürə də bilməzlər və bundan sonra da öldürməyəcəklər. Hətta buraxıblar yaxınlarda evlərinə də gedib ki, yəni müvəqqəti mürəxəsiyə də gedib. Yəni bu məmləkətdə öz başınalıqdır, o cür də deyir. Yəni İran dövləti nə istəyir onu deləsin. İran dövlətinin qarşısında bir, hər halda bir beynəlxalq təhdidlər var. İran dövlətinin qarşısında böyük boynuyoğun quldur məmləkətlər var, ölkələr var ki, lazım gələndə yəni o məmləkətə hərbi müdaxilə edir. Və biz bunun nümunələrini İraqda da gördük, Əfqanistanda da gördük,
Libidə də gördük davam edir. Sabah hücumu Suriyədə də davam edəcək. Və siz bunu şahid olacaqsınız, görəcəksiniz. Belə növbə İranın özünə də çatacaq. Yəni o baxımdan əgər bir məmur ev üzə girir, apartman olsun, şəxsi bina olsun, ev üzə girdi, yəni öldürmək haqqınız var. Siz eləyə bilərsiniz, amma məmuru öldürəsiniz. Yəni bu evə girmək bu quldurluqdur. Yəni bu dünyanın heç bir yerində belə bir qayda qanun yəni yoxdur. Özdə bu bir ev olsa, iki ev olsa deyərik ki, ola bilsin ki, hər halda orada bir şübhəli bir şeylər var imiş. Bu kütləvidir. Təbriz, Urmiya, Ərdəbil, Tehran, Zəncan, Həmədan, Qəzvin, Şiraz filan filan. Yəni hər bir yerdə bunlar bu hərəkətə əl vururlar, bu addımları atırlar. Bu bir sadəcə peyk antenaları ilə bağlı olan fikir idi və şəkillər idi ki, biz sizə göstərdik. Əlbəttə filmlər də var, çoxlu filmlərimiz var bu haqda. Sadəcə biz bu günləri şəhərdari və traktor haqqında söhbət edəcəyik. Verilişimizi başlamaq üçün icazə versəz bir ilk olaraq yeni bir ulduz, bilmirəm, bəydir, xanımdır, təşəkkür edirik, sağ olsun, yeni bir marş göndərib. Və biz o marş, əlbəttə o video yox, audio, səs göndərib bizə və biz çalışırıq ki, elə canlı olaraq, canlı səs gedə-gedə bəzi video görüntüləri də onun üzərinə yəni yükləyək, sizə təqdim edək. Ümid edirəm ki, həmvətənlərimiz də bunu bəyənsin və bir daha mən təşəkkür edirəm ki, bunu üçün Mustar adlandı, Ulduz, bilmirəm, yenə təkrar edirəm, Bəydi xanımdır, sağ olsun, təşəkkür edirik. Yəni, gözəl bir işdir. Ümid edirik ki, daha da bundan biraz yaxşı, biraz keyfiyyətli, gözəl hazırlayıb bizə belə şeyləri göndərəsiniz. Əllərinizə sağlıq deyirik və buyurun bərabər eyni zamanda verilişimizin açılışı kimi, yəni bugünkü proqramın açılışı kimi sizə bunu təqdim edirik. Buyurun.
top bir yana, top bir yana. Top bir yana, top bir yana. Çox gözəl bir marş idi və təşəkkür edirik bir daha. Gözəl sözlər. Ümid edirik ki, get-gedə daha da gözəl, yəni belə traktor haqqında və şəhərdar haqqında marşlar bizə hazırlayıb göndərəsiniz. Özəlliklə biz şəhərdar haqqında gözləyirik, çünki şəhərdarını bələdiyyə sporda deyirlər, indi baxır o. Yəni necə hazırlasınız, təbii ki, elə də xoşdur. Hər halda biz hüquq baxımından, qanun baxımından şəhərdarı gedir. Amma çox yerdə bələdiyyə spor, yəni yazırlar ki, əslində elə sözün düzü, yəni budur. Və onun haqqında da marşlar biz gözləyirik, göndərin. Çünki ümumiyyətlə Azərbaycanın futbolunda daha bir yeni bir yəni tim ərsiyə qədəm qoydu. Yəni var idi, amma bu illər, bu liqdə demək olar ki, tam güclə və qüdrətlə və bunu azadlıq meydanında sübut etdi. Uzun zaman, uzun müddət Güney Azərbaycan azarkeşləri, xüsusilə də yəni traktorun azarkeşləri ürəklərində bir miskil idi yəni bu. Ki nə vaxt, nə zaman biz bu timi belə bir biabırçı bir vəziyyətdə şəkildə öz meydanlarında, öz tərəfdarların qarşısında məğlub edəcəyik. Və bunu şəhərdarı bacardı və şəhərdarını təbrik edirik. Şəhərdarı özdə 2-0 hesabı ilə bacardı. O oyun 2-0 hesabı ilə bitdi. Çünki o bir gol ofsayd idi. Yəni o gol ki, Əli Kərimi axırda vurub və biz göstərəcəyik, o gol tamamilə ofsayd idi. Yəni o gol elə vurulanda burada bəlli idi. Mən özüm də bu oyuna canlı seyr edirdim, baxırdım və açıq-aşkar, yəni heç bir şübhə olmadan, yəni burada kiminsə, sanıram ki, mən verilişə biraz çıxmadan öncə heyət futboldan da oradan kimsə, mən indi burada adını bir yerdə əskəri, bəli, naibi, rəisi komiteyi Davəran Federasiyonu futbol. O da bir açıqlama verib ki, Əli Kəriminin vurduğu qol ofsayd idi. Əlbəttə, bu öz dairə bir müzakirədir. Əgər, məsəl üçün, elə Persepolis ofsaydla o bir dənə qol vurub şəhərdarını utsaydı, bu əskəri bu sözü deməzdi.
Çünki uduzublar və özlərini nümayiş etdirmək üçün, göstərmək üçün təbii belə sözlər, ifadələr işlədirlər. Amma nəticə başqa cür olsaydı, heç vaxt deməzdi. Hər halda, yəni, şəhərdari bacardı, şəhərdari, təkrar edirəm, artıq Azərbaycan timində yeni bir, yəni, güclü bir tim traktora əlavə olub. Necə ki, Tehranda, yəni, iki tim, İstiqlal və Piruzi həmişə hər zaman şişirdiblər. Əlbəttə, onlarınki bir qədər şişirtmədir, amma istər-istəməz hər halda tərəfdarlar da var, bu bir həqiqətdir. Və Təbrizdə də artıq şəhərdarı traktorla bərabər edə biləcək və hətta traktor üçün təhlükə ola biləcək bir timdir. Yəni, traktor şəhərdarı oyununda. Bunu həm vətənlərimiz, soydaşlarımız unutmasın. Çünki şəhərdarı çox açıq bir oyun nümayiş etdirir. Yəni, fiziki baxımından oyunları, oyunçuları çox-çox hazır. Mən fərdi, yəni, fiziki baxımından deyirəm. Taktikləri tamamilə başqa. Amma, yəni, hər bir fərdin, hər bir oyunçunun şəhərdarı timində top almaq, topu saxlamaq, ona qadir bir oyunçular, aldığı topdan müdafiə etmək, lazım gələndə driblər, yəni meydanda nümayiş etdirmək, bu özü çox mühümdür. Yəni, təkcə, məsələn, bir pası bir oyunçuya atasan, başından edəsən, söhbət bunda deyir. Baxır, o tərəf aldığı topu necə himayə eləyir? Onu saxlaya bilir, saxlaya bilmir o topla, yəni qarşındakı hərfi fırlada bilir, fırlada bilmir. Bunlar önəmlidir. Şəhərdarı oyunçularının hər tək-təki bunu bacarır. Hapbək, forward və hətta müdafiə sistemində. Yəni, bunları gözəl bacardılar və təbii ki, Tehranda olan bu oyunda Tehrandakı, yəni tərəfdarlar, Piruzunun tərəfdarları da bir növ yardım elədi traktorun bu qalib gəlməsinə. Çünki onların fərhəngi, onların mədəniyyətləri ilə bundan ibarətdir. Bizimkilər, biz dəfələrlə görmüşük, traktor nə vaxt uduzub, qol yeyib, eybi yox. Hətta iki qol yeyib, üç qol yeyib, eybi yox şuvarları. Eybi var, təkcə bir yəni, məqamda olub ki, o da istisnadır və haqlarıydı. Amma ona qədər, yəni eybi yox şuvarları veriblər. Və oyunçularının əzmini qələbə üçün, qol vurmaq üçün yəni, hazırlayıblar və belə də olub. Amma bunlar, görürsünüz ki, Tehrandakı bunların yəni, məqsədi budur. Çünki azarkeş tərəfdar özü də baklas, bafərhəng olmalıdır. Yəni, bir tərəfdarın, yəni, yaxud azarkeşin o meydana gedirsə, o əgər onun futbol klası fərhəngi olmasa, o futbolda nə ləzzət ala bilər, o futbolda nə başı çıxa bilər, elə ağzına nə gələr Tehranın timinin tərəfdarları kimi deyər. Yəni, onlar bir qol, yəni, hələ bir qol yox. Yəni, bunlar o qədər özlərindən razıdırlar. Bunlar o qədər fərhəngiləri geridir, geri qalmış insanlardır ki, bunlar elə deyirlər ki, bir 5 dəqiqə, 10 dəqiqə bu şəhərdarı nədir ki, yəni, bu təbii ki, yəni, qol vurmalısınız, bunları məğlub etməlisiniz. Yəni, bu ideya ilə bunlar meydana gəlirlər. Ona görə mən deyirəm ki, bunlar çox yardım elədilər şəhərdarı oyunu, yəni, qələbə ilə başa vursun və əlləri ağrımasın bu sahədə, buna görə. Çünki çox böyük yardım göstərdilər. Çünki orada Qaşanın əleyhinə, Qaşanı Həyakon, Peris Peluso Rəhakon və yaxud Piruzuro Rəhakon belə həya et və yəni, timi buraxcından əl çək bu timdən. Bu istər-istəməz, yəni kadr fənnidə, oyunçularda və yaxud dayı-dayı deyib qışqırırdılar bu stilinin, yəni əhval ruhiyyəsində, stilinin gözlərindən yəni, yaş dökülürdü. Yəni, Piruzunun, yəni sərmürəbbisinin. Bunların hamısı bir növ yardım elədi və oyunçuların özlərinə, yəni həmlələr, hücumlar. Əli Kərimi, bilirsiniz, Əli Kərimi, ki, əvvələ budur, onu ki, o qədər yəni, şişirdirlər, o, saxlasaydı istilazını, saxlardı istilazını, məhv etdi. Çox ağır yəni, bir oyunçu fiziki baxımından, yəni sadəcə onun məharəti əlində top alanda durduğu yerdə bir iki dənə hərəkət eləməkdir. Onun başqa heç bir məharəti yoxdur. Qaça bilmir, ləngən-ləngən, yəni özünü götürüb yeriyə bilmir. Bir zaman, yəni vaxtı keçib artıq, yəni onun da vaxtıdır ki, Kərim Bağırı kimi meydandan yavaş-yavaş geçsin. Amma görürsünüz, o aparıcıdan tutmuş, ta tərəfdarlara kimi bu adamı nə qədər şişirdilər. Çünki bilmirlər, futboldan yəni bunların sərrişdələri demək olar ki, yoxdur. Çünki olan bilər ki, bu oyuncu meydanda çox-çox ziyan verir bu timə. Sadəcə kiməsə görə, nəyəsə görə dayı ilə ixtilafı var idi, dayını o cür başına oynaşdılar və indi bunu gətirdilər, güya ki, gəlib
şəkkül qəmər eləyəcək Persepolis üçün. Bu, yəni futbol bu bundan ibarət deyil. Futbolun mənası, futbolun taktiki tamamilə başqa bir məsələdir. Və gördük ki, oyun qutarandan sonra Şəhərdarı, yəni bu timin şirazəsini dağıtdı. Oyun qutarandan sonra Rəxtikəndə də hücum eləyir. Oradakı, yəni Rəxtikəndəki qapının girişində olan zibil qabını vurur təpiklə, bütün o içindəki zibillər, zatlar tökülür oyunçuların başına. Sonra hücum eləyir Nüsrətinin üstünün üzərinə ki, bir zaman traktorun, yəni müdafiə sistemində oynayan oyunçu idi Məhəmməd Nüsrəti. Ona deyir ki, utan, xəcalət çəkinən sən bu işlərindən, bu əməllərindən, sən tim millidə də belə elədin, indi də bu nə? Yəni, müdafiə sistemidir, difa etməkdir. Təsəvvür eləyin, yəni, bunlar bir-bir yəni, cəzalarını almalıdırlar. Növbə ilə. Hər kəs öz gördüyünə, öz əmələ görə, əməlinə görə cəzasını almalıdır. Vaxtilərin sürəti yadızdadır. Yəni, bu qədər ona hörmət, ehtiram etdikdən sonra necə Səhənd stadiyumunda traktor azarkeşlərinin üzərinə o cür yəni az qaldı ki, sadəcə söhüşlər və nələrsə göstərməsin. O cür ki, yəni tərəfdarların üzərinə qaçdı. Və bu günləri Əli Kərimidən yaxşı cavabını alın ki, utanıb sən xəcalət çəkmirsən. Bu nə cür müdafiə, difa sistemini qoruyub saxlamaqdır. Yəni bu Şəhərdarın gücüdür. Əgər Şəhərdar onlar udsaydılar, bu hadisələr baş verməzdi. Bunların yəni özəyi zəifdir. Bunların binövrələri o qədər zəifdir. Hər bir şeydə bunlar belədirlər. Sadəcə bunlara icazə verməyəsən ki, bunlar yalancı o qələbələrini üzə çıxardalar. Bunları gərək vaxtında o cür məğlub edəsən ki, bunların nəfəsini kəsəsən. Ta bunların saxta olmaqları üzə çıxar. Və bugün bir-birlərinin başına nələr açmırlar. Hələ bəlli deyil. Yəni, vəziyyət necə olacaq? Hərə bir tərəfdən federasiyon da kömək eləyir, hər bir yerdən nə bilim, piş kesvətlər, filanlar, telefon asırlar, tərəfdarlara müraciə eləyirlər ki, amandır, yəni dəyməyin, şüz yoxdur, öz şüarlarınızı verin, başqa adamın şüarlarını burada səsləndirməyin. Güvəyində belə bir məsələ qaldırıblar ki, oradakı o şüar verənlər, təxribatçılar Əli Dayının vasitəsilə, Rahahənin tərəfdarları ki, gəliblər orada təxribat törədirlər. Yəni, Dayının özü demişkən, bəyəm 60 min şəxsə, adama bir-bir gedib demək olar ki, gəl, yəni məni təşviq elə, tərif elə cinən filan. Yəni, burada həqiqət var, yəni. O baxımdan bunların durumu, vəziyyəti çox-çox, yəni Persepolisin hal-hazırda ağırdır. Şəhərdarı da bir tim olaraq artıq özünü, mən təkrar edirəm ki, göstərdi və o sübut etdi ki, o ağır bir şəraitdə də qalib gələ bilər. Yəni, o 2-0, yəni böyük bir nəticədir. Azadlıq meydanında, o qədər cəmiyyətin qarşısında və ligin ilk başlanğıcında çox-çox mühüm nəticədir. Yəni, həmin gün Azərbaycanın, demək olar ki, Azərbaycanda, bütün Azərbaycanda bayram idi. Yəni, digər tərəfdən gələn oyunun oyunçular, yəni traktor qalib gəldi 1-0 hesabı ilə Şahini Buşehrə və başqa bir tərəfdən də Azadlıq meydanı yenə də Şəhərdar oyunçuları tərəfindən qələbə ilə, yəni, oradan evə qayıtdılar. Bütün bunların hamısı Azərbaycan üçün toy bayram idi həmin gün və biz ümid eləyirik ki, yəni, belə də bu tipdə də davam etsin. Təbii ki, qüsurlar var, qüsurlar inkar etmək olmaz. Bu futbaldır, oyunçudur, yəni, bir gün yaxşı əhval ruhiyyəsi var, bir gün... Bu çox mühümdür. Yəni, psixoloji futbalda oyunla, fiziki, bədənlə, güclə yarı-yarıdır. Bir adam çox mükəmməl bir oyunçu ola bilər, çox güclü bir oyunçu ola bilər, amma həmin gün, məsələn, yarış zamanı onun əhval ruhiyyəsi, onun mentalında bir problem yaransın. Yəni, o onun oyununu 100 olsa 50-yə salar. O baxımdan bəzən yəni, bu hallar alınır. Biz traktorun oyunçularını, təbii ki, İsfahandakı oyunu ilə Səhənd stadiyumunda oynadığı oyun çox-çox fərqli idi. Amma bütün buna baxmayaraq, çünki traktorda bir növrə qəvidir, güclü qoyulub, bir inam var, yəni qələbiyə bir inam var, ona görə eləyə bilirlər ki, o bir qoldan hifazət eləsinlər. Əslində, gələn oyu çox gözəl bir ifadə işlədib tamamilə. Yəni, bu təqdirə layiq bir ifadədir ki, traktor və onun oyunçuları kiçik yox, böyük fikirləşməlidirlər. Bunlar hər bir, yəni onun mənası odur ki, yəni mən bir qol vurdum, bu qolu saxlamağın yox, yəni traktor hesab etməlidir ki, mən qarşımdakı timə ən azı 3 qol vurmalıyam.
bunun uğrunda mübarizə etməlidir və bunun uğrunda yarışa getməlidir. Söhbət hələ traktora çatmayıb, təbii ki, biz traktor haqqında da söhbət edəcəyik. Çünki traktor təkcə meydanda yox, meydandan kənar traktor haqqında təxribatlar var və bu bəzi təxribatlar haqqında bəyanatlar da yazılıb bir qrup tərəflərlər tərəfindən. Eləcə də o günkü oyunda, yəni bir sıra problemlər ortalığa çıxıb, yəni timin sərpərəstini meydana icazə verməyiblər ki, bu birbaşa görünür, tapşırıq var imiş, tapşırıq nəticəsində bunlar həyata keçirilib. Yəni, bütün bunların hamısı təxribat indidən traktora qarşı yavaş-yavaş başlayıbdır. Bu haqda danışacaq, amma şəhərdarı ilə bağlı. Şəhərdarı, əgər imkan olsa o zaman biz şəhərdarı və Persepolis oyunundan xilasələrə, orada qollar da var, bəzi yəni, önəmli səhnələr də var. Özəlliklə mən həmvətənlərimizdən istərdim ki, Piruzinin, yəni şəhərdarıya vurduğu qola diqqət eləsinlər. Əli Kəliminin qoluna ki, açıq aydın, yəni offside orada görünür və çox maraqlıdır ki, bunu orada aparıcı, yəni Cavadı Xiyabanı ki, o günlər aparıcılıq eləyirdi. Bir kəlmə də buna işarə etmədi və 90 dəqiqə Əli Kəlimini, Əli Kəlimini təriflədi, təsvif elədi. Və həmçinin orada hardasa 2000-dən çox şəhərdarın tərəfdarları var idi o meydanda. Bir cümlə, bir kəlmə onların mövcudluğuna işarə etmədi bu adam. Özü türk olsa da, amma burada da deyirlər ki, türkə qənim, Azərbaycana qənim şəxslərdən biridir. Həm o biri tərəfdən Adil Firdosi Pur kimi 90 dəqiqə qəzetləri və s. bu adamı yıxır, sürüyür, əzir, dağıdır. Amma digər tərəfdən də bu, yəni bu adam ki, özü türkdür. Amma əl çəkmir, bunların qapısından, bu yaltaqlıqdan əl çəkmir. Azərbaycana qarşı, yəni həməşə hər zaman bu adam anti-Azərbaycan siyasəti yürüdü. Mən dediyim kimi, bircə kəlmə orada şəhərdarın tərəfdarlarının varlığına işarə etmədi bu şəxs, bu adam ki, bunlar da var. Hətta televizyon göstərdi də, bəzi çox qısa, yəni bağlı bir çərçivədə göstərdi. Yəni geniş hamısını göstərmədi. Amma bütün bunlara baxmayaraq bu adam işarə etmədi. Bunlar gəliblər, meydandadırlar. Vardılar, təşviq edirlər. Halbuki şəhərdarın özünün oyunçuları etiraf elədilər ki, biz o həvadarların, yəni azadlıq meydanında oradakı onların təşviqləri bizə çox enerji verdi və bizi qələbiyə doğru, yəni bunlar səsləyirdilər. Çünki orada 60 min nəfər susmuşdular. Onlar ki, şüar vermək onların hər hansı bir motivləri yox idi. Digər tərəfdən də verəndə də onlar ayrı şüarlar verirdilər. Yəni, öz timlərinin əleyhinə. Tərəfdarlar, stadion, oyunçular, bütün hər bir şey o günlər mühəyyədir ki, şəhərdarı bu oyundan qalib çıxsın və başı uca çıxdı, qalib çıxdı və biz bir daha təbii ki, şəhərdarını təbrik edirik. İcazənizlə, indi biz həman səhnəni, yəni önəmli və qol səhnələrini sizə təqdim edirik. Sonra söhbətimizi davam edəcəyik. Buyurun.
تبریز در برنامه فوتبال برتر. اولین حرکت از تیم پرسپولیس، اولین ضربه از این تیم و فرصت خوبی که برای بازیکن این تیم و غلامرضا رضایی به دست آمد و میتونست دروازه رو باز بکنه. نزدیک به 40,000 تماشاگر فعلا در ورزش هسته. دقیقه 12، دو تیم بدون گل هستن. شهرداری یه پاس به جلو، فرصت برای شهرام گودرزی و کریمی. تو کمتر در میانه های زمین و بیشتر در مقابل دروازه ها بوده. فرصت برای پرسپولیس به عقب، یه ضربه، حالا خود پرسپولیسی ها دفاع میکنن. تو میتونست توی دروازه جا بگیره اگر شاید یه مقدار اون اتفاقاتی که افتاد و دیدید پیش نمی آمد. آقای رالف زوندیکم احساس ناراحتی کرد از توپی که به گل تبدیل نشد. کمک مربی آلمانی تیم پرسپولیس. نگاه کنیم، نوروزی توپو میده عقب، بادامکی میزنه، بعد نوروزی خودش مثل یک مدافع توپو میگیره و نمیذاره دروازه باز بشه. تیم شهرداری، نوشی صوفیانی دروازه‌بان ذخیره‌شون، مرتضی قنبری، ایران پوریان، محمدزاده، حتی کمال الدین کامیابی نیا رو هم دیدیم، بازیکن خوبه تیم ملی امید کشور ما. مسابقه تیم راهن، یه حرکت خوب از کریمی به بیرون، فرصت، یه ضربه برای گل، اما نه، به ثمر نمیرسه و حرکت استلی خط دفاعش کمی دگرگون کرده. بادامکی حرکت خوب، یه پاس به جلو و میرزاپور هم از تجربهش استفاده میکنه، قطع میکنه ارتباط رو و نمیذاره توپ به نوروزی برسه. تماشاگران پرسپولیسی که منتظر گل زدن اول به او برسونن تا او بتونه با قدرت بازی سازی خودش کاری برای تیمش بکنه، ولی او کمتر ثابت توپ میشه. بری دروازه، یه فرصت برای حسین بادامکی، فرصت استثنایی او که میتونست اینجا یه گل دیگه به قشنگی حتی گل با ملوانش که در تهران زد بزنه. همین بازی کن علی کریمی، مازیار زاره آماده است برای شوت زدن. یه شوت عالی از مازیار زاره، از اون شوتایی که دیگه مخصوص خودشه، به یاد شوتای قشنگی که مرحوم سیروس قایقران میزد. کریمی یه بار دیگه فرصت داره، در حالی که اینجا میبینید میرزاپور هم خیلی خوب کنترل کرد. میثم با او، یه پاس خیلی خوب برای وریا قفوری، وریا قفوری میندازه اون طرف، موقعیت هست برای یاران شهرداری، هنوز هم فرصت دارن به بیرون، یه ضربه، نهایتا میتونست دروازه تیم پرسپولیس باز بشه. اتفاقاتی که پشت سر هم داشت سمت استفاده بکنه و بازیکن شهرداری رو بزنه. سانتری دروازه، فرصت برای شهرداری، موقعیت برای این تیم و باز هم میثم باو. انگار نگاه کنیم، موقعیت خیلی خوبی ساخته شد و با او تقریبا دروازه خالی رو کج دید. ورزشگاه آزادی که الان چیزی نزدیک به 70,000 نفر هستن. فرصت برای شهرداری و توی دروازه، توی دروازه، گل برتری تیم شهرداری تبریز با ضربه میثم باو به ثمر میرسه. میثم هر چقدر در نیمه اول ضربات رو بد میزد، تو این نیمه حالا تلافی میکنه، انگار تو رختکن خودش یه بار بازیشو دیده و فهمیده که مشکلاتش کجا بوده. تعداد تبریزی ها و آذربایجانی های حاضر در ورزشگاه آزادی رو هم میبینید و حالا شهرداری تبریز تیمی است که از پرسپولیس در تهران پیش میفته. با ضربه اینجا، این ضربه میثم با اون گاکوی دریبل خوبی میزنه، سربالاست، نگاه میکنه و دروازه رو باز میکنه. از این زاویه هم نگاه کنیم، کاملا مشخصه که حقیقی اشتباه کرد و در جاگیریش خوب جلو نزد محمدی رئیس سازمان لیگ هم هستن. به او و همکارانشون خسته نباشید میگیم. واقعا مسابقات داره خیلی منظم برگزار میشه، اصلا شکل برگزاری مسابقات و نظمی که بیست باشه. شهرام گودرزی با سرعت میدوه، میتونه بندازه برای میثم باو، هنوز این کار نکرده، حالا فرصت برای شهرام گودرزی، یه پاس خوب، آفساید هم نیست، سعید دقیقی هست و دروازه تیم فوتبال پرسپولی اختار میگیره. دقیقی یه پاس مینداخت در کنار برای
با او کار تمام بود اونجا. دقیقی به عقیده داور شیرجه میزنه بدین ترتیب و اخطار و کارت زرد در مقابل چشمانش قرار میگیره. فرصت عالی بود که نیست. یه گل از پرسپولیس میتونه کاملا رنگ ورزشگاه رو عوض کنه، یا برعکس یه گل از شهرداری میتونه دیگه همه چیز رو به ضرر استیلی بکنه. دقیقی یه فرصت برای شهرداری، حالا موقعیت توی دروازه، توی دروازه، توی دروازه. چه گلی میزنه شهرداری، چه گلی میزنه این تیم و چه ضربه ای رو میزنه وریا غفوری. تاق دروازه پرسپولیس فرو میریزه و حالا فریادهای علی دایی رو بشنوید در ورزشگاه. ببینیم تیم پرسپولیس کی به خودش میاد. کریمی کاملا میبینم که اونجا داره بازیکناش رو جمع و جور میکنه تا بتونه تیمش رو دوباره برگردونه. تیم بزرگیست این تیم، با این همه تماشاگر میتونه دوباره بازی برگرده. فوق‌العاده بود ضربه وریا غفوری این بازیکن. یکی از گل‌های بیادماندنی لیگ برتر بود. همون کاری که دقیقی باید میکرد برای باهو و نکرد، اینجا اتفاق افتاد و این مربی به هر حال تیمش تونست گل دوم رو به ثمر برسونه در مقابل این مربی حمید استیلی. حمله از جناح چپ برای پرسپولیس، یه ضربه سر، بازم میرزا پور. کریمیش، آقا زمانی، بادامکی، وحید هاشمیان، یه پاس خوب میندازه، فرصت برای منصوری، از اون طرف فرصت داره برای گل، حتی میزنه. میرزا پور دراز کش توپو در اختیار میگیره و اولین بازی که البته باخته بود، 6 امتیاز برای تراکتور سازی. شهرداری تبریز هم که 2 بازی مساوی کرده، حالا با این پیروزی 5 امتیازی میشه. موقعیت برای تیم پرسپولیس، فرصت برای علی کریمی، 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 ضربه رو میزن علی کریمی و توپ از کنار دروازه بیرون میره. دیگه کریمی انگار تصمیم گرفته خودش تنهایی پرسپولیس رو نجات بده. بادامکی، کریمی دریبل خودش رو شروع کرد، یه پاس، حالا یه فرصت، یه ضربه سر، بازم میرزا پور. بادامکی گل خیلی قشنگ به ملوان زد. هاشمیان، وحید هاشمیان یه پاس خوب میفرسته، فرصت برای جبران یکی از 2 گل برای پرسپولیس، اما این هم اتفاق نمیفته. یه پاس خوب میفرسته علی کریمی، ضربه رو میزنه و میرزا پور توپ اونجا از محمد منصوری میگیره. امتیازهایی که قدر اونها رو در پایان فصل بیشتر خواهند دونست. 4 دقیقه وقت اضافه داریم، فعلا 90 دقیقه تمام شد. یه موقعیت برای پرسپولیس، حالا توی دروازه. بالاخره علی کریمی خودش همون کاری که میخواست بکنه کرد. بله، من تنهایی بود. بله، صحنه دیدم، اگر دقت لسس تکرار می‌جسترسه جورزسی نقدر یعنی با آدم آفساید. 4 دقیقه پرسپولیس برای مساوی وقت داره. گلی که خیلی دیر به ثمر رسید از این بازیکن، از مرد تمام نشدنی فوتبال ایران. صحنه رو ببینیم. باخوز یعنی برده هم من خواهش دارم چی هم وطنلرمز حالا برای چیمی مسئله دار و اونجا برده آفساید دارد. بله، برده تمامی آفساید دارد و کمیته داوران داره، یعنی با علی کریمی که در واقع باز میکنه. البته خب یه همکاری تیمی، اما با آپاراتی چون خودش داره تلاشه علی کریمی دی اصلا داد شو شاید بیش از یک بازیکن در زمین انجام میده. تعریف توصفلی یعنی بنا اشاره اتمده او دا باقی یعنی گروه چون گول آف سایت اما دیمه حمله بکنه. بله، و
Bəli, kifayət edər. Hər halda, əzizən vətənlər, bu gördüyünüz Şəhərdarı və Persepolis oyundan olan xülasələr idi ki, bu yəni Persepolislər tərəfindən hazırlanan bir video görüntü idi ki, görürsünüz ki, əsasən də görüntülər onların yəni şücaət dərini göstərirdi. Çoxlu şəhərdarın, yəni çoxlu səhnələr var idi. Özü o yəni Piruzinin qapıçısının dəqiqin üzərindəki şübhəli bir penaltı idi. Biz deməzdik, yəni orada yaxından çəkib göstərmədilər ki, dəqiq yəni bilək ki, bu penaltı idi ya penaltı deyildi. Amma məsələ burasındadır ki, bunlar bir işarə etmirlər. Yəni məsələn bu Piruzinin bu qolu ki, offside idi, bu xiyabani bircə kəlmə də ona işarə etmədi. Yəni bunların hamısı görürlər və sadəcə elə gözləyirdilər ki, qolun dalı gəlsin bir təhər, yəni Piruzi bu meydandan baş uca çıxsın. Amma hər halda Şəhərdar eləyə bildi ki, bunların başlarını elə bu azadlıq meydanında yerə soxsun və haqları idi. Düz elədilər, əlləri ağırmasın Şəhərdarı. Bundan sonra da biz bütün oyunlarında qələbə arzu edirik. Amma Şəhərdarı və tərəfdarlar, əzizən vətənlər, bu məsələyə çox diqqət edin. Bu çox önəmlidir, bu məsələ. Şəhərdarı bundan sonraki oyunlarında siz, yəni traktor tərəfdarlarına böyük ehtiyacı olacaq, azarkeşlərə ehtiyacı olacaq. Düzdür, bugünə qədər yəni Şəhərdardan tərəfdarlıq olunub, amma kifayət qədər yox, yəni traktor kimi yox. Biz demirik, yəni traktor səviyyəsində, məsələn, 100 min insanlar gəlsin meydanlara filan, gəlsə ki, çox gözəl, niyə olmasın? Amma ən azından bir 40-50 min Şəhərdarını təşviq etmək üçün Səhənd stadionuna tərəfdarlar getməlidir. Bunlar da traktorçulardır. Bunlar göydən gəlməyəcək. Bunlar traktor tərəfdarlardır ki, hesab etsinlər və özləri həməşə bu şüvardan çıxış eləyib ki, Azərbaycan timləri fərq eləməz rəngləri və yaxud rəhləri. Yəni, bu bir şüvardır ki, o şüvar əməl olmalıdır. Sözdə yox, əməldə bu şüvar olmalıdır. Səşənbə Mordadayının 25-də saat 10-da, gecə 10-da Qurt dərəsində Səhənd stadionunda Şəhərdarın çox önəmli, həssas bir oyunu var. İsfahanla. Keçmiş ligin qəhrəmanı ilə və Şəhərdarı bu dəfə də belə bir qərara gəlib ki, nansu yolla olur olsun, yəni bu timi məğlub etsin öz torpağında, Qurt dərəsində. Və bu Qurt dərəsinin indi ehtiyacı var, yəni bu bozqurtçulara. Ki, bayaqları siz ekranlarda gördünüz, yəni orada Qurt dərəsində, Səhənd stadionunda bozqurt işarələri ilə yüz minlərlə insanlar orada nümayiş etdirirdilər Azərbaycanın varlığını, Azərbaycanın gücünü nümayiş etdirirdilər və bugünün Şəhərdarı ehtiyacı var bu həman bozqurtçulara, bu insanlarımıza həqiqətən ehtiyacı var. Və biz bilmirik, yəni bu nə məsələdir, niyə Şəhərdarının oyununa bu qədər, yəni həm vətənlər tərəfdarlar getmir. Yəni bunun ixtiyarında maşınlar da qoyur, bəzən yəni oyunu pulsuz da elan edir. Amma traktor qədər bura gedənlər yoxdur. Təbii ki, niyəsi yəni müxtəsər də bəlli olsa, amma hər halda bir müəmma olaraq qalmaqdadır ki, axı bu şüarlar verilir Azərbaycan timləri fərq eləməz rəngləri. Amma bu onun üçün biz Yunas TV olaraq, eləcə də traktor, yəni tərəfdarlarının bəyanatında da bu verilib, yazılıb ki, Səşənbə günü Mordadayın 25-də, axşam saat 10-da Qurt dərəsi Səhənd stadionunda biz Şəhərdarını təşviq edəcəyik və bütün traktor tərəfdarlarını, Şəhərdarı tərəfdarlarını və bütün bu timlərin heç tərəfdarı olmayan, amma Azərbaycanlı futbol həvəskarlarını biz dəvət edirik, gəlsinlər və həman gün, həman axşam öz timlərini, yəni Şəhərdarı timini təşviq etsinlər. Şəhərdarının başının ucalığı traktorun başının ucalığıdır. Şəhərdarı nə qədər qarşıda olan timləri məğlub etsə, bir addım traktoru qəhrəmanlığa yəni sürükləyir. Yəni, bunu da nəzərə almaqdır. Bu o deməkdir ki, yəni Şəhərdarı qəhrəmanlığa və yaxud Asiya səhmiyyəsinə müddəyi olan, iddiası olan bir timin səddini alır. Onun qabağında durur, onu məğlub edir ki, bir işıq yaşıldı, yaşıl bir işıqdır. Traktora deyir ki, buyur, sən keç qabağa.
Yəni bunun bir mənası da budur. Siz təsəvvür edin ki, Sepahan əgər Seşənbə günü Sepahan şəhərdarı vasitəsilə məğlub edilsə, bu nə deməkdir? Yəni bu çox böyük, bunun bir anlamı var və bu eləcə də digər yəni oyunlar ki, şəhərdarın qabağında əgər qələbə ilə başa çatdırsa, ən azı yəni heç olmasa onların 2 imtiyazlarını əlindən alsa, yəni 1-1 olsalar və ya 0-0 olsalar, yəni xal baxımından bir xal olar, bir xal bunlar yenə də böyük bir xidmətdir bu traktor üçün. O baxımdan ona görə biz bütün soydaşlarımızı Seşənbə günü Mordadayın 25-inə Qurd dərəsinə dəvət edirik və biz əminik ki, soydaşlarımız ora gedəcəklər. Çünki bu arada bilirsiniz Azərbaycana qarşı, Azərbaycan tərəfdarlarına qarşı Tehranda bir ssenariyo hazırlanır, bir namərdçilik var. Dünyanın heç bir yerində, heç bir tərəfində, heç bir, bir nöqtədə siz belə bir şey, belə bu qədər ədalətsizliklə rastlaşa bilməzsiniz. Yəni bir dəmə bir timi 3 cələsə, 4 cələsə bir tərəfdarlıqdan tərəfdarlarından məhrum edəsən. Dünyanın heç yerində belə bir şey yoxdur. Yəni bunlar özləri də bilirlər ki, belə bir şey yoxdur. Mən o məsələ ilə bağlı mən istərdim ki, doktor Monadi Təbriz Üsküvə və Azərşəhrin nümayəndəsidir. Onun bir çıxışı var. Öz çıxışında o bildirir ki, Federasiyonun, yəni Futbol Federasiyonunun ayinnaməsinin 27-29-cu maddəsinə əsasən, əgər bir tim öz məhrumiyyətinin yarısını yəni keçirərsə, qalan məhrumiyyəti onun bağışlanar. Biz federasiyondan bunu istədik, amma çox təəssüflər olsun ki, İranın Futbol Federasiyonu timlər arasında özəlliklə Azərbaycana qarşı təbiz, yəni qayıl olur, ayrı seçkilik qayıl olur. Mələvanla Perespolisin oyununda yazır ki, həvadarlar ki, yəni orada bir dava düşdü, meydana daxil oldular Ənzəlidə və 250 nəfər də bu oyunda yaralandı. Amma bütün bunlara baxmayaraq Mələvanı yalnız bir cələsə məhrum etdilər. Amma bir neçə səndəllərin sındırmasına görə 3 cələsə bir timi məhrum etmək bu açıq aydın irqçı bir siyasətdir və eyni zamanda bir ayrı seçkilikdir. Keçən ildə traktor həvadarları Perspolis ilə Tehranda azadlıq meydanında 3 cələsə oyundan məhrum edildilər. Halbuki dünyanın heç bir tərəfində qonaq, yəni bu qədər tənbih oluna bilməz. Bunları təbii ki, mən demirəm. Bunları Təbriz, Üsküv və Azərşəhrin nümayəndəsi doktor Monadi deyir bunları. O, Federasiyonun ayrı seçkili siyasətini davam etdirərək bunları deyir. Başqa bir ayrı seçkilikdən biri də budur ki, Təbriz timləri eyni gündə, eyni saatda, yəni onların futbolu pəxş olur və oynanır, televizyon vasitəsilə də pəxş olur ki, əslində doğrudur. Yəni bu, belə bir olan şəraitdə, belə bir vəziyyətdə 5 dəqiqə nə bilim şəhərdarını verir, 10 dəqiqə traktoru verir ya əksinə filan. Yəni bu futbola insanlar oturub evdə futbola baxmaq istəyir. Bir kanal 5 dəqiqə ondan verir, 5 dəqiqə bundan verir. Bu gülüncdür. Ya gərək bunun bitimin birini verə, o birini saxlayasın, ondan sonra ayrı bir gündə hər halda belə eləyə. Yəni bu özü də federasiyonun Azərbaycana qarşı olan növbəti zərbəsidir. Yəni bunları bilərəkdən eləyirlər. Piruzi ilə İstiqlal, Tehran iki timlərini nəinki ayrı-ayrı saatlarda, ayrı-ayrı günlərdə oynadılar. Bütün timlərin hamısı saat gecə 10-da, amma bu iki tim harda oynayır, oynasın fərq etməz. İstəyir, yəni Tehran olsun, istəyir Şəhristan olsun. Yəni bunları 10-30-da oynadır. Yəni bunların arxasında nələr dayanır, başımı çıxmır. Yəni bunların məqsədi nədir? Nə demək istəyirlər bu sözlərlə? Yəni bu da eyni məsələyə işarə edir Təbriz nümayəndəsi və bildirir ki, bu özü də bir növ ayrı seçkilik bir siyasətidir ki, Futbol Federasiyonu bunu davam etdirir. Bir yerdə ki, davam etdirir nümayəndə ki, bir yerdə ki, 120 min tərəfdar bir tim, yəni stadiuma meydana çəkə bilirsə, deməli bu Azərbaycanda, nəinki Təbrizdə və Təbrizdən kənarda da bu timin çox böyük tərəfdarları var və artıq traktor timi
Azərbaycanın bir simvoludur və millət bu timi sevir və onun bütün arxasında, hər bir cəhətdən arxasındadır. Hətta deyir ki, bizə söz verdilər. Ağay Tac deyir ki, mənə söz verdi ki, mən doktor Səccadi ilə söhbət edib və bu məhrumiyyəti ləğv etdirəcəyəm, amma siyasətlə öz qolunun altına vurdu, öz dediyini yəni inkar etdi. O deyir ki, mən Ayətullah Amili Laricaniyə məktub yazıb və bildirəcəm ki, Futbol Federasiyonu ədalətdən kənar və təbizamiz, yəni ayrı seçki bir siyasət Azərbaycana qarşı yürüdür və istəyəcəm ki, orada olan məsulları, onların gördükləri işlərini diqqətlə nəzərdə saxlasınlar və gördükləri bu qeyri-qanun işlərə cavab versinlər. Bu, doktor Munadinin, yaxud Mənadi, bilmirəm, Munadi Təbriz, Üsküv və Azər şəhrin nümayəndəsidir ki, bunları deyib və mən sizə onun sözünü çatdırdım. Əlbəttə, bu fars dilinin, yenə deyirəm, qüsurudur. Fars dilində, məsələn, bir xarici adı olsa, xarici ölkənin adı olsa, xarici oyunçuların adı olsa yazılır və o bilinmir. Onu hər cür oxumaq olar, tələffüz eləmək olar. Bu, böyük bir qüsurdur bu dildə, əlifbada. Halbuki bunların bəyənmədiyi Azərbaycan ki, latın hərfləri ilə yazır, tərtəmiz düz tələffüzlər olunur. Necə tələffüz olunur, elə də yazılır və onu bir bicanı adam da gəlib oxuyanda onu elə olduğu kimi düzgün oxuyur. Amma məsələn, mən monadi üzərində dayanıram. Məsəl üçün deyirəm, menadi, mənadi, monadi. Yəni, burada kəsrə, fəthə, zənbə, hələ bəlkə bunun təşdidi də var, monnadi də oxumaq olar, mennadi də oxumaq olar. Qüsuru demək istəyirəm ki, yəni bu, əlbəttə, bizim də o qədər, yəni bizdə də günah yoxdur. Çünki əgər bu adamın tanıyasan, özündən soruşasan ki, sənin adın, familiyon necə tələffüz olur? Yəni, bu başqa bir məsələ, amma belə olanda bicanə bir adam gəlib kağızı qoyub qabağında istəsə, bu təkcə misal üçün deyirəm, çoxludur. Yəni, fars dilinin böyük bir qüsurudur, qüsuru bir dildir. O baxımdan, əgər tələffüz düzgün deyirsə, bağışlasın əmvətənlərimiz. Və bu, yəni, bir münasibət idi, mən yeri gəlmişkən millət vəkili nümayəndən, yəni, münasibətini bildirdim. Birazdan bəyanatda oxuyacaq bu millət vəkillərinin özlərini də haqqında o haqda da biz danışacaq. Yəni, bunlar özləri kimdir? Bunlar özləri nəyin peşindədir? Nə axtarırlar? Bunlar bu vərzişdən necə oldu ki, birdən-birə gəldilər? İndi traktorun tərəfdarlarının məhrumiyyətini arxasındadırlar. Haradaydılar? Azadlıq meydanında, Azərbaycan söyləndə, təhqir olunanda və bu qədər milli faallarımız zindanda işgəncələr görür. Bunlar haradadırlar? İndi bu günləri cəsaq olsunlar. Yəni, mən bunu oxudum ki, heç olmasa yəni, gəliblər, amma niyə gəliblər? Birazdan biz bu məsələyə qayıdacaq. O zaman biz, əziz həmvətənlər, Azadlıq stadionunda orada olan soydaşlarımız, traktor və yaxud şəhərdari tərəfdarları ki, təşviq edirdilər, əlimizdə keyfiyyəti çox aşağıdır. Çünki mobil, yəni və yaxud mobil telefonlar da çəkilib, konvert olunmadan bizə göndərilib. Biz də elə o cür sizə təqdim edirik ki, yəni bilim ki, orada da azadlıq meydanında bizim soydaşlarımız, həmvətənlərimiz şəhərdarını tək qoymayıb. Və biz oyundan qabaq da televizyon vasitəsilə də xahiş etmişdik, rica etmişdik ki, yəni Tehranda olan soydaşlarımız getsinlər və öz timlərini təşviq etsinlər ki, sağ olsunlar. Amma bu kifayət deyil. Yəni, bu, əminəm ki, yəni, traktor orada oynayanda siz görübsünüz. 50 min ora Azərbaycanlı gedir stadioma. Yəni, Tehranın özünü heyrətə salıb. Yəni, bunlar elə bilirdilər ki, bunlar görəsən kimdilər. Yəni, bunlar indi bir zaman, bir müddətdir bunlar tərəftar axtarırları stadioma gətirib çəkib tökələr. Amma bilmirlər ki, bundan, bu hadisələrdən öncə o meydana gələnlər Azərbaycanlılar idi. İndi gəlmirlər, öz timlərinə gəlirlər və sübut edirlər ki, bu məmləkətdə əksəriyyət böyük və söz sahibidirlər. Buyurun, bərabər seyr edək.
Ara-ara mən Türkəm. Əlbəttə, minlərlə bizim soydaşlarımız stadionda olub, sadəcə nahəməhəngli ucubatından bir yerdə ola bilməyiblər. Hərə bir tərəfdə dağınıq bir şəkildə ki, bir qrup, yəni belə milli şüarlar da stadionda səsləndirir. Mən Şəhərdarı haqqında sadəcə bir ifadə ilə bu Şəhərdarı haqqında fikirlərimi yekunlaşdırıram ki, Şəhərdarı teminin yəni, ən önəmli cəhəti bundan ibarətdir ki, onun o timin bədənəsi, o timin strukturunu yerlilər, yəni türklər təşkil verir. Bunu biz hər zaman demişik, traktor haqqında da demişik, həmişə söyləmişik ki, yəni yerli oyunçular daha müvəffəq ola bilərlər. Bunlar daha yəni qeyrətli oynayır. Siz diqqət eləsəz, yəni Şəhərdarın oyunçuları ölümünə qədər o günləri o oyunu oynadı və həməşə də bunlar da oyunları belə keçir. İstər-istəməz qalan bir-iki yəni əcnəbi oyuncularda bu yerli oyunculara baxıb, onlar yəni eləyə bilməzlər o meydanda dayansınlar, oynamasınlar və onlar da var gücləri ilə o təəssüb göstərib və
oynamalıdırlar ki, nəticə də göz qabağındadır. Bu, Şəhərdarı timinin ən önəmli, yəni qüvvət nöqtəsidir ki, onun strukturu yerli, yəni o saxtar bədənəsi yerli oyunçulardır, yəni türklərdən ibarətdir. Mən son olaraq bir daha demək istəyirəm ki, Səşənbə günü Mordadayın 25-də Şəhərdarı Sipahan Qurt dərəsində bütün yəni Azərbaycan yəni əlbəttə futbolla ilgili olan cavanlar, gənclər hamısı orada olmaları vacibdir. Bacardıqca hətta o stadionu ağzına qədər doldurmaq ki, bilirsiniz ki, tərəfdarların daha çox yəni futbolda etkisi var. O baxımdan biz o gün ümid edirik ki, çox gözəl bir görüntülər sizə təqdim eləyəcəyik. Yəni Şəhərdarı Sipahandan və haqqında da biz söhbət təbii ki, aparacağıq. İndi isə mən traktorla bağlı bir qədər söhbət edib, sonra qısa bir müddətdə telefonlarımızı açıq qoyacaq. Ondan sonra biz Şəhərdarı və Piruzi, yəni oyununu bütövlükdə tamamını sizə təqdim edəcəyik. Siz bu axşam eləyə biləcəksiniz ki, bu oyuna baxasınız və bilirik ki, siz yəni mükəmməl bu oyunları izləyə bilməmişsiniz. Hərəsindən bir tikə, yəni Səhənd Studiyosu Təbrizdən onu verirdi, göstərirdi. Eləcə də əlbəttə İranın dövlət televizyonu vasitəsilə də yayılırdı. Təbii ki, buna söz yox. Traktor haqqında mən traktorun bugün nə görüntü, nə oyun, nə qolu sizə təqdim etməyəcəyik. Çünki o qədər də önəmli bir yəni görüntülər olmayıb, olay baş verməyib. Sadəcə arfi bir hərəkət elədi, onun üzərində penalt oldu və o penalt da qola təbdil elədilər. 1-0 hesabı ilə bu şəhərin, yəni Şahin timini məğlub etdi. Digər olaylardan da biri də, yəni onların dərvazəbanları ixrac olundu və onlar 10 nəfər oynadılar, 10 nəfərdən fürsət eləyib, traktor da bir iş görə bilmədi. O baxımdan traktorun mürəbbisi də sanıram ki, öz oyununu qəbul etməyib və bildirib ki, bu oyun mənə qabili qəbul deyil. Və həqiqətən də o cür ki, gərək traktor yəni, oyun nümayiş etdirirdi və nümayiş etdirə bilmədi. Və bunun da dedik ki, bunun müxtəlif yəni, psixoloji səbəbləri var. O demək deyil ki, növbəti oyunda bunlar yenə belə oynayacaq. Daha da güclü oynaya bilərlər, ondan biraz da zəif oynaya bilərlər. O, timin yəni, modundan asıldı. Necə? Oyuna necə hazır gəlirlər. Onların haqqında gərək bu, təbii ki, başqanın özünün məhsullarının işidir. Özəlliklə mürəbbinin ki, oyunçuları ilə oyundan qabaq söhbət eləməli, onlara gözəl şəraitlər yaratmalıdırlar və onlar çox azı hazır əhval ruhiyyə ilə meydana gəlsinlər. Təbii ki, traktor yəni oyunçularının problemlərindən biri və onları bir qədər öz meydanlarında yəni yaxşı oynamağa təşviq etməyən məsələdən biri azarkeşlərin məhrumiyyətidir. Bu bir rəzalətdir Azərbaycan üçün. Rəzalət o mənada ki, yəni bu qədər zülm olur Azərbaycana, bu qədər o tərəfdarlara zülm olur və bu zülmün qarşısında da hala sükut, yəni ixtiyar olunub. Təkcə bir neçə bəyanatlarla. Yəni, biz görmüşük dünyanın bir çox yerlərində, stadion ot deyirlər, stadion maşınlar yandırırlar, nə bilim, bir-birlərini öldürürlər uzaq, yəni Səhənd stadionundan. Biz heç vaxt istəmərik, yəni belə olaylar baş versin. Amma olub, Avropa oyuncularının arasında ayrı-ayrı yəni, yerlərdə olub ki, bu qədər, yəni, amma buna görə tərəfdarı tənbih etmirlər. Başqahı cərimə eləyirlər, başqahın yəni, pulla filanla cərimə eləyirlər, amma belə bir dönəmdə, belə bir durumda ki, və traktorun sərmürəbbisi də bunu düzgün vuruladı ki, Ərəb ölkələrində caizə qoyurlar, maşın caizəsi qoyurlar ki, ki tərəfdarları meydana çəksinlər, töksünlər ki, gələn yoxdur, gedən yoxdur. Bir halda ki, öz əyəqi ilə yüz minlərlə insanlar gəlir Təbrizdə Səhənd stadionuna, dövlət bunun qarşısını alır, dövlət buna icazə vermir. Bəs burada bir ciddi məsələlər var. Yəni, burada bu təkcə futbol qəziyyəsi deyil, futbol məsələsi deyil. Bunu biz bilirik. Futbol qəziyyəsi deyil. Yəni, ora gedən həmvətənlərimiz, tərəfdarlarımızı
dövlət çalışır qarşını alsın, icazə verməsin ki, onlar stadionlara toplansınlar. Amma bunların bu namərdçiliyinin qarşısında biz əminik ki, yəni Təbriz ətrafı, digər şəhərlərdən, hətta Tehranın özündən, istər şəhərdarı oyun olsun, istərsə də traktor oyun olsun. Yəni həmvətənlərimiz gedəcək və stadionu dolduracaq ki, bunlara sübut etsin ki, yəni bunlarla yəni bu tipdə mübarizə etmək olmaz. Və bu tənbihlər, yəni 2 cələsə məhrumiyyət, 5 cələsə məhrumiyyət, bu elə bir imkan verməsin ki, ora gedən soydaşlarımız milli şüarlardan əl çəksinlər, milli şüarları kənara qoysunlar və yaxud səndəlləri orada oturacaqları qırmasınlar. Yox, lazım gələrsə səndəli də qırmaq lazımdır, lazım gələrsə stadionu odada çəkmək lazımdır, lazım gəlsə ən ağır şüarlar da vermək lazımdır. Çünki bunlar sizin haqqınızdır. Çünki bu haqlar, bu haqqı sizin əlinizdən alıblar. Buna görə o fürsətdən, yəni bu qızıl fürsətdən istifadə edib, elə bir zamanlarda bu işləri görmək lazımdır. Məhrum etsinlər, istəyir 2 cələsə eləməsinlər, 10 cələsə məhrum etsinlər. Yəni, bunlar boş-boş şeylərdir. Yəni, 2 cələsə tutalım, traktor 3 cələsə getmədi, dünya dağılmır. Traktor da oyununu oynayır, qələbə ilə də gedir. Yəni, onu demək istəyirəm ki, yeri gələrsə, elə belə yox. Yeri gələrsə və biz bilirik ki, bizim yəni, hər tərəfdarlarımız, azarkeşlərimiz haqlıdır. Biz şahid olduq, orada 120 min qarşısında Sifahana uduzdu. Amma bir nəfərində cınqırı çıxmadı. Bir dənə də orada səndəl yandırılmadı. Amma niyə bu səndəlləri söküb? Əvəzin ki, bunu bunlar bərrəs eləyələr. Gələrlər, oturalar, bunu oturub mübahisəyə qoyarlar ki, niyə birdən-birə yəni, traktor tərəfdarları belə bir iş əl attı? Bunu təhlil etmək lazımdır. Və bunu onlar özləri hamıdan, bizim hamımızdan çox gözəl bilirlər, yaxşı bilirlər. Amma əvəzin ki, orada davəri və yaxud qarşı tərəfi timi tənbih eləyərlər, gəldilər, tərəfdarları tənbih etdilər. Bu, birbaşa Azərbaycana qarşı açıq düşmənçilikdir. Və bu düşmənçiliyin qabağında biz deyirik ki, və tam məsuliyyətlə deyirik ki, əgər lazım olsa, yenə də səndəlləri də qırın, stadionu da oda çəkin. Əgər haqsızlıq sizə qarşı olacaqsa. Yox, haqsızlıq yoxdursa, hər şey haqdırsa, o zaman hər hansı bir belə addımlar pislənəcək təbii ki və ümid edirik ki, və biz əminik ki, traktor tərəfdarları heç vaxt, heç zaman belə bir addımları, yəni nahaq addımları atmayıb və atmayacaqdır. Traktorla bağlı ciddi olaylardan biri rəisi heyəti futbolu Təbrizdir, Şeşkilanı haqqındadır. Aldığımız bilgilərə əsasən bu şəxs artıq traktorla bir düşmənçiliyi var. Traktorun başına gələnlər, yəni bu adamın birbaşa vasitəsi ilə, bu adamın köməkliyi ilə həyata keçirilir. Tehranın, yəni Federasyon futbolu ilə həmkarçılıq eləyir və bu əslində də Şeşkilanının traktorla düşmənçiliyi yox. Şeşkilanının traktor, yəni heyətində tərkibidə olan biri də bəzi insanlar da arasında olan şəxsi davadır ki, bunu gətirib ictimai zəminə çəkirlər. Və bu bağışlanmazdır. Yəni, cənab Şeşkilanı əgər kiməsə görə traktora qarşı bu qədər zülm eləyirsə, onun ixtiyarında otobus, nə bilim, şərait yaratmır, biletlərində problem yaradır, nə bilim, nizam-intizam qüvvələrinin millətlə o cür davranmasında əsaslı rolu olur və s. kimi, yəni bunlar Şeşkilanı üçün bağışlanmaz bir olaylardır. Biz tam indi detalları ilə biz deyə bilmərik, bəlkə də bir qədər haqsızlıq da eləyə bilərik. Yəni, amma bilgilər belə göstərir. Məsələn, rəis heyəti futbolu Təbrizin belə bir iddiası var ki, traktorun oyununun biletlərini o satsın. Bəs dava yenə də gəlir maddi məsələ üzərində. Dava pul davasıdır və dava yorğan davasıdır. O, Molla Nəsrəddinin yorğan məsələsi. O baxımdan bu hər zaman maddi məsələ ortalığa çıxıbsa, Azərbaycan, yəni fərq eləməz, hər hansı bir fərq, futbol olsun, ayrı-ayrı yerlər olsun, Azərbaycan həməşə zərbə görür və bu günlərdə aldığımız bilgilərə əsasən Şeşkilanın vasitəsilə traktor çox böyük zərbələrə məruz qalmaqdadır və bu məhrumiyyətlərin pərdarxası məhsullarından biri də elə Şeşkilanıdır deyilənə görə. O günləri, yəni traktorun son oyununda onun sərpərəsti Sərdar Cəfərini içəri buraxmayıblar. Gəlib və qapıdan deyiblər ki, bizə tapşırıq var ki, heç kim içəri girməyəcək.
Bu deyib ki, mən bu timin sərpərəstiyəm və bu stadion mənim haqqım var. Deyiblər, yox, kim olursa nə ol, bizə tapşırıq veriblər ki, bir adam da içəri buraxılmaz. Sonra bərrəsi olunandan sonra görür ki, yəni bu həman heyət futboldan irəli gələn məsələdir. Başında Şeşkilani dayanır və bunların davası da yorğan üstündədir, bilet üstündədir. Şeşkilani deyir, mən satacam, oradan paraları mən götürəcəm. Sərdar deyir ki, tim mənimdir, mən satacam və mən götürüb timə xərcləyəcəm. Bilmirik, bəlkə timə xərcləyəcək hər nə işimiz yoxdur, bu bizə dəxil olmayan şeydir. Hələlik, amma bunların davasının yəni kökü bundan ibarətdir. Bu məsələ yəni kiçik bir məsələ deyil, bu məsələ ciddi bir məsələdir. Amma burada haq sərdarındır. Biz Cəfərini biz demirik, yəni bunlar rejimin adamıdır, rejimin sağ əlləridir. Lazım gələndə elə traktora sərdar özü də zərbə vurub və biz görmüşük, şahidlər olmuşuq. Lazım gələndə millət vəkilləri də vurub, Şeşkilanı da vurub, işimiz yox. Yəni bunlar var. Amma bu məsələdə haq sərdar Cəfərindir. Ona görə ki, bu hər halda göydən düşüb, yerdən gəlib, millət seçib və öz qulluruqla gəlib. Necə gəlib, işimiz yox. Bu timin başındadır, sərpərəstidir və başqa biletini özü satar. Bir başqanın, şəxsi bir başqanın biletini heyət futbol dövlət sata bilməz, dövlət onu eləyə bilməz. Dövlət vergisini ala bilər, götürə bilər. Amma dünyanın hər bir yerində başqa özünün komitəsi var, özünün bilet satan şöbəsi var, bilet nə bileyim çap edən şöbəsi var, hər bir şey var. Bunlar özləri eləməlidir. Burada Şeşkilani nahaqdır. Bir bəyanat var. Mən olduğu kimi onu mən oxumaq istərdim icazənizlə. Yazıblar traktorun bir qrup tərəfdarları. O bəyanatı da mən sizə bunu təqdim eləyim. Yazıb Həvadaran timi bozor traktor. Bəyanıya cəmiyyəz Həvadaran timi traktor. Xitab bi rəftarhay federasyonu faşisti və səngəndazan daxili Şeşkilani və nəmayəndəqan məclisi Təbriz. Şənbə bistodə mordad 1390. Həvadaran timi bozor traktor. Timi ki, əknun nəmadı şur və qeyrət və fərhəng Azərbaycan manşodu yazıb. Timi ki, hər şəhər pami güzarət, həvadaran torki an bir vərzişqah miyayən, ta huzur xodra bir ispat rəsanən və dər müqabil məsulin və təmaşagiran sayr şəhərə ki, coz və tohin və təhqir və təhdid kari digəri nəmi konənd. Federasyonu faşisti ba ədəm rəy bəray huzur təmaşagiran porşur traktor ba digər nöqabət şəhri kərihi xod bərdaşdı və təfəkkür faşisti xodra biş əz piş bir həməqan nəmayan kərdən. İzharat Sərdar Cəfəri dər mord idarə federasyon bəray məhrumiyyət porhəvadar tərin timi İran və bəlkə dünya və müsahibə mürəbbi intim dər xüsus təlaş bəray kəmkərdən tamaşa gəran intim, intimi bozor, hekayət əz bərdam erizi məsulini faşisti federasyon Tac Məhəmmədi Həsənzadə və qeyri bəray zərbəzədən bir intim darəd. Amma həmi beyin rəftarıha adət nimudiyim və xoşal iməzim ki, əkinun dər Azərbaycan əndək müxalifan hərəkəti milli nizbar rəftarhay inqunu tocih mi şəvən və həqrabi cəvanan qeyrətməndi torç mi dəhən. An cəvanan ki, dər hər müsabiqə ba baton az anha pəzirayı mi şəvən və bir zindan mi rəvən. Tənha bir xatır yaşasın Azərbaycan və yaşasın traktur, məhkum, tohin və təhqir mi şəvən və in həmi zolm rəbi xatır tərəftarı yazdimi xod becan mi xərən. Amma faşistə bayad bedanan ki, futbol İran tənha əz istiqlal və piruzi nizd və digər tənha xəlicə fars nizd. Əkinun qotbə bozorcu futbol traktor və Azərbaycan və dəryatçı necin dərhal xoşçə urmiyyə əzd. Eymal qeyri-qanuni federasyon dər məhrumiyyət həvadaran əz yeş su dərhali ki, ittifaq bozorcdər dər ənzəli mocubat yürəşə təmaşagiran əlbəti bafərhəng inşərə bir meydanı müsabiqə və zərmü şətmü anan dərpey daşdı. Fəqət və fəqət yeş cələsi məhrum kərdən. Qəsbəri niz ki, çərə anha yeş cələsi və traktor sed cələsi mənzuri nəz ki, çərə bərsəri bir difaiyan bayət dər müqabili mərkəz nişinan boridə şəvət. Dəlil inkarçıyızd. Əxirə nəmayəndəyə Təbriz bəd az qol səd dərsəd bəray huzur həvadaran dər stadion ki, xod cəmbəyə təbliğatı daş və bir ləyəqəti işan və sayr məhsulini daxili və dər rəhs an cənab ağa Şeşkilani rəis madamul umri futbol Təbriz در عمل به گل خود که بر همگان آشکار شده است با سخنرانی جدید گفتین که رفتار فدراسیون با تراکتور مغرضانه می باشد. خدمت این عزیزان خصوصا نماینده محترم که به چنین چشم بزرگی نائل شده اند
میرسانیم که 30 سال است که مردم آذربایجان و هواداران تیم‌های آذربایجان نه تنها به این نتیجه رسیدند که با گوشت و پوست خود نیز لمس نمودند که رفتار نه تنها مسئولین فدراسیون بلکه مسئولین کشوری با مردم آذربایجان مغرضانه است. حالا اگر شما با این به این نکته رسیده و اعلام نمودید ناشی از کم‌هوشی و عدم درک و بی‌درایتی شما میباشد که سعی در جبران گل خود نسبت بر حضور من در استادیوم داده بودید میباشد. آقایان و محترم، بهتر است که برای مانور تبلیغاتی خود برای انتخابات هواداران تراکتور انتخاب نکنید. شاید این جمله علی دایی آن عنصر خود فروخته بر شما اثر کرده که گفته بود هواداران تراکتور بی سواد هستند و شما باور نموده و سعی در تبلیغ خود دارید. واکنش هواداران هنگام حضور شما در استادیوم و هوش شدنتان شاید هنوز از یادتان نرفته است. البته ذکر این نکته هم ضروری است که شما بودید که در جریان فراخوانی برای حضور در دریا کنار دریاچه ارومیه و اعتراض به خوش شدن آنها ادعای حضور و ژست آمدن و حمایت را به خود گرفتید و بعد از تهدید عناصر دست چندم مخبرین امام چگونه بند دلتان پاره شد. هواداران تراکتور برای حضور در استادیوم به امثال شما نیاز نداشته و در پایان اعلام می نماییم که اجازه سوء استفاده به هیچ جریان و شخص را در انتخابات نخواهیم داد و به گوش مسئولون می رسانیم که شاید روزی که دیری نمی پاید این شما خواهید بود که زندان و شکنجه و محکومیت را از طرف همین ملت خواهید دید. پس خود را برای آن روز آماده نمایید. جلزه بیزیم در یاشاسن آذربایجان، جمعی از هواداران تراکتور آذربایجان. بو olduğu kimi bir bəyanatdır, bizə göndərmişdilər və mən də eyni onu fars dilində sizə təqdim elədim. Əlbəttə, o fars dili bilməyən soydaşlarımıza mən qısa bir şəkildə deyirəm ki, havadarlar Təbrizin heyət futbolundan başda şeşkilanı olmaqla, eləcə də bu, yəni Azərbaycanın millət vəkillərindən cilayə ediblər ki, bunlar traktora qarşı, traktor tərəfdarlarına qarşı ən azı yəni onlara qarşı olan zülmləri sükut ediblər və onlara vədə vədlər verib arxasında durmurlar və haqlıdırlar. Yəni belə götürəndə mən federasyon haqqında o qədər bilgiyə malik deyiləm. Yəni Şeşkilanın haqqındakı həqiqətən də yəni bu adam əgər bu işlə məşğuldursa, yəni bu növbəti oyunlarda əgər millət tərəfdarlar hesab edirsə və həqiqətən yəni burada yəni nahaqlıq bir şey olmasın. Orada olan, içəridə olan traktor tərəfdarları, şəhərdar tərəfdarları bizdən yaxşı bilir məsələn. Hesab edirsiniz əgər Şeşkilanı traktora qarşı, traktor tərəfdarlarına qarşı, Azərbaycana qarşı hər hansı bir mənfi bir addımlar atırsa, stadionda istər şəhərdarının oyununda olsun, istər traktorun oyununda olsun, bu adamın əleyhinə şüarlar səsləndirmək lazım və bu adamın istefasını tələb etmək lazımdır. Yəni bu tipli ünsürləri təbii ki, yəni o postu vəzifədən millət ancaq uzaqlaşdıra bilər. Millət istəsə bu işi görə bilər. O baxımdan bu məsələni buraxırıq biz tərəfdarların öhdəsinə Şeşkilanın. Amma nümayəndələrə gəldisə bu bəyanat da haqlıdır və biz tam dəqiqliyi ilə bildirmək istəyirik ki, seçkilər ərəfəsidir, parlament seçkiləridir. Yaxınlarda bu ölkədə, bu məmləkətdə parlamana seçkilər başlayacaq, onun təbliğatlar başlayacaq və nümayəndələr indidən gənclərin arasına bu cür nüfuz etmək istəyirlər və bu bəyanatda da düzgün tutublar. Halal olsun bu həmvətənlərimizə və halaldır traktor tərəfdarlarımıza ki, belə bir məsələnin nöqtəni tutublar və bildiriblər ki, bunlar özlərinə başqa yer axtarsınlar. Azərbaycana, futboluna və qeyri-futboldan kənar, yəni çox yerdə Azərbaycana zülm olub. Hanı bu millət vəkilləri? Hanı bu azadlıq meydanında təbrizliləri, təbrizlilərin namuslarına bu söhüşləri verəndə bu millət vəkilləri çıxıb Ələmi kimi Əla Tehran ya İnsaf Mikon Xərtoyi ya Mən şuarını parlamandan səsləndirmədilər. Haradaydılar münadilər və başqa həman bu adamlar ki, bu günləri gəliblər və söz verirlər, 100% mətbuata da yazırlar, dərc elətdirirlər, milləti aldadırlar ki, məhrumiyyət danışdıq, məsələ həll oldu. Sonra da qayıdıb deyirlər ki, sözlərin altına vurdular, elə oldu, belə oldu. Sadəcə tərəfdarların rəyinə girmək ki, baxın, biz sizi müdafiə edirik. Siz də gələcək bu yaxında parlament seçkilərində bizə səs verin, rəy verin. Hədəf, məqsəd bundan ibarətdir. Ona görə bunu görə bilməzlər. Ona görə Azərbaycan artıq ən azı bu gənclər, bu rövşən gənclər, bu ziyalılar,
öz həqiqətlərini bilən, kimliklərini bilən insanlar hər hansı bir bu tipli, yəni nümayəndələrə, yəni məkrlə millətin arasında girən nümayəndələrə səs verməyəcək. Bunların hamısı bu rejimin adamlarıdır. Bu rejimin adamı olmayanlar indi kənardadırlar. Olanlar rejimin adamlarıdır. Və adamları deyillərsə gəlsinlər sübut eləsinlər. Gəlsinlər orada bugün Urmi Dəryasızı uğrunda mübarizə aparan, adi bir şuar verən insanlarımız zindandadır. Türk dilində mədrəsə olmalıdır, hər kəsə şuarını verən, yəni bu Sima Didar, bu xanım zindandadır. Niyə millət vəkillərinin birinin cınqırı çıxmır, birinin səsi çıxmır? Niyə durub məclisdə etiraz eləmirlər? Niyə durub bir adicə bir bəyanat vermirlər, məhkum etmirlər? Ki, bu millətlə, bu millətin balalarını, namusunu, qızını, xanımını niyə zindanlara atıbsınız? Yəni, bunlar o həqiqətlərdir ki, bu və bu bəyanat düzgün, yəni bəyanatdır. Mən yenə deyirəm, Şeşkilani'nin dışında, ki, üçün mənim geniş şəxsən özüm nüaqda bir bilgiyə malik deyiləm, ola bilər ki, hər hansı bir anlaşılmazlıqlar ola bilər, amma bunu tərəfdarlar biləcək. Bunu onlar, yəni onların öhdəsində buraxılıb. Yəni, millət vəkilləri, biz bu günləri biz görürük ki, millət vəkilləri həqiqətən də yəni bu işi belə bir anti-Azərbaycan siyasətlərini yürüdürlər, amma üzdə gəlib özlərini Azərbaycançı yəni, göstərmək istəyirlər. Bu cədvələ biz diqqət eləsək, futbol yəni cədvəlinə, biraz da mən telefonlarda açıqlayacağım, qısa bir müddət üçün əgər soydaşlarımızdan söz demək istəsələr və mən istərdim ki, Şəhərdar İspahan oyununa, yəni traktor tərəfdarları gedəcəkmi? Bu haqda da öz fikirlərini desinlər, yəni əgər gedəcəklərsə elan eləsinlər. Mümkün olsa elə telefonlarımızı biz açıq qoyaq. Əgər telefon olsa calaşdırın və həmvətənlərimizlə sözünü biz eşidək. Çünki birazdan futbolu biz pəxş eləyəcəyik bütövlükdə Şəhərdarı və Piruzu oyununu. Maraqlı cədvəldə 24 saatda olmuş olsa traktor birinci yerdə nəhayət ki, yəni cədvəlin birinci yerində durdu, dayandı. Amma bu 24 saat müddətinə. Daha sonra Səbayı Qom, eləcə də İstiqlal və Fulad, yəni bunlar 7 imtiyazla 1-ci ta 3-cü, traktor hal-hazırda 4-cü yerdədir. Amma cədvələ belə baxanda traktor və sərçeşmə bu bütün timlərin yəni içində fərqlənir. Xal baxımından fərqlənir. Ona görə ki, yəni 18 timin içində traktor 6 xalı var ki, heç kəsdə 6 xalı yoxdur. Çünki bir neçə 7 xallar var, bir neçə 5 xallar, bir neçə 4 xallar, bir neçə 2 xallar. Amma 2 tim çox burada gözə çarpır. Biri Gilanın Messi sərçeşmədir ki, sıfırdır, heç bir imtiyazı yoxdur. O biri də traktordur ki, 6 imtiyazı var. Bu da cədvəlin maraqlı görünən yerləridir. Və mən ekranda gördüyünüz əziz həmvətənlər telefon yəni nömrələri sizlər üçün biz açıq qoymuşuq. Mən təkrar edirəm, əgər zəng etmək istəsəz, yəni bugünkü mövzu ilə bağlı, eləcə də Şəhərdarı ki, qarşıda oyun var, iştirak, yəni həmvətənlər gedəcəkmi traktor tərəfdarları ya yox, eləyə bilərsiniz, telefon açasınız. Çünki bu qısa müddət olacaq, biz futbolu yayacaq. Verilişimiz bir qədər canlı verilişimiz, yəni birazdan yəni mən yekun vuracağım. Sadəcə həm qısa bir müddət həm vətənlərimiz üçün telefon açırıq ki, söz olsa, söhbəti olsa bu vaxtda buyursunlar. Əgər yanlış, yəni burada fikirlər varsa bizə düzəliş versinlər, biz yəni məmnuniyyətlə bunu qəbul edərik. Traktorun tərkibində mən təkrar edirəm ki, yeni oyunçular ki, traktorun tərkibinə gəlib və traktorda ciddi bir dəyişikliklər əmələ gəlib, Ehsan Hadisəfi, Siyavuş Əkbərpur, Fərdin Abdini, Fərzad Aşubi, Əmir Hüseyn Sadiqi, Arfi, Rodrigo, Əhməd Alinəmi. Yəni, bunlar təxminən 8 oyunçudur ki, yeni oyunçulardır. Əsas traktorun bədənəsini təşkil verirlər. Və Casim Kərrar, Piminta, Terore, Mustafa Tərşiz, Məhəmməd Nüsrəti bunlar da xarici olublar timlən. Traktor gözəl bir tərkibdə, həqiqətən də, yəni, düzgün bir tərkiblə demək olar ki, gəlibdir və biz ümid edirik ki, bu tim bu illəri ən azından Asiya səhmiyyəsini alıb və Azərbaycan həvadarların
könlünü xoş eləyəcək, sevindirəcək ki, ta bunlar şahid olsunlar ki, nəhayət ki, bu əziyyətlərin nəticəsində traktor Asiya səhmiyyəsini əldə edə. Əlbəttə, yəni o traktora qarşı təxribatlar başlayıb, davam edəcək. Belə bir nümunəsini biz görürük və Təbrizin özündən bu 3 cələsə məhrumiyyət. Nəhayət ki, yəni məhrumiyyət də bitdi, qutardı. Növbəti, yəni oyunlarda traktor təbii ki, traktorun növbəti oyunu, səhv etmirəmsə, Damaşlandı, Damaşı Cilanlandı. Ki, bu, o qədər, yəni əlbəttə timdir, yəni bilmək olmaz, amma o qədər də sanmıram traktor üçün çətin olsun. Çünki traktor rəşdə özünü yalnız hiss eləməyəcək. Stadionun yarısından çox elə traktorun tərəfdarları olacaq. Orada, yəni türklər də çox yaşayır, traktorun tərəfdarları da orada az deyil, çoxdular. Və daha bir üç imtiyaz, yəni traktor indidən demək olar ki, sığorta eləyib və biz buna əminik. Şübhəmiz də yoxdur ki, amma yenə də futboldur, nadir hallar da baş verə bilər. Amma belə 99% yəni bu 3 xalı traktor alıb və beləliklə də 9 xalla yenə də cədvələ yüksələcək. Əgər o biri timlər, yəni nəticəsindən asılı yuxarıda olan 3 tim, 7 imtiyazlar əgər bərabərliyə qalsa və yaxud onlardan bir neçəsi uduzsa ki, beləliklə traktor cədvəldə yavaş-yavaş yəni yuxarı qalxacaq və bu get-gedə artıq yəni təsbit olunacaq. Bu hələlik 1-2 oyun bəlli məsələ deyil. Yəni traktor 16-cı, 17-ci yerdən qalxdı birinci yerə. O mənada hələlik bu yalancı bir cədvəldir, amma artıq da 1-3-4 oyundan sonra gərək hər bir tim istəsə o cədvəldə qala, qarşısına udmaq məqsədi qoya. Traktor qarşısına əgər uduzmaq məqsədi qoysa, indidən onun halı eyni Kəmalvən dövrünə yəni təsadüf edəcək. Eyni, amma biz əminik ki, belə olmayacaq. Çünki o traktor vurduğu qolu saxlaya bilir. Bu futbolda önəmli məsələdir. Bundan öncə Kəmalvən dövründə traktor qolu vururdu, amma tez bir zamanda qol qəbul edirdi. Amma indi qolu vurur, o qolu saxlayır. O qol biz yəni bu iki oyunlarda da biz şahid olmuşuq. Birinci oyunu çıxmaq şərti ilə ki, o birinci oyun bir traktor demək olar ki, qafilgir oldu. Yəni bu müdafiələrin səhvi nəticəsində yəni bu oyunu qumun səbatiminə təqdim elədi. Şuarlar məsələsi nəzərdə vətənlər, mən ekranda gördüyünüz telefon nömrələri mən təkrar edirəm, qısa bir müddətə açıqdır. Soydaşlarımız əgər bugünkü verilişlə bağlı fikirləri olsa, əlavə bilgiləri olsa, məlumatları olsa və yaxud şəhərdari ilə Sipahan oyununa gedəcəklər, getməyəcəklər, bu haqda söhbət eləsələr demək üçün mən açıq qoymuşam. Əks təqdirdə biz əslində, yəni birazdan biz futbolu pəxş eləyəcəyik. Tehrandan birinci xəttdən soydaşımızı eşidək. Alo. Alo, salam Cavad bəy. Sizi yaxşıdır. Sağ olun, çox xoş gördük sizi. Buyurun. Sənə qurban olum. Sağ olasın. Neçə məsələ sizi inkar eləyəm. Buyurun. Biri, siz olar bu televizyonda bizim türk xalqımıza deyərsiniz ki, baba, elə necə ki, traktora tərəf gedirsiniz, elə bir şəhərdariyə də gedərsiniz. Deyin, elə siz özünüz də deyin, bəli. Düzdür. İkinci məsələ, budur ki, bizim traktorun adı türkçədir. Bu şəhərdarın adı farsçadır. Bu nə bir iş görələr, bir ad qoyalar, məsələn, savalan. Türkçə olar. Bu ikinci, üçüncü məsələdəki istəyirəm işarə eləyəm. Nə mənədir, olar siz bu, nə mənədir, məsələn, o biri xalqların, nə mənədir, gəlirlərə, nümayəndələr, məsələn, ərəblərin ya bəluçların. Onlar onun zirnivisi türkçə yazarsınız, biz bilək ərəblər nə deyirlər. İstər istəməz, biz ərəblərlə, istər istəməz, bir imperiyada yaşayırıq, farklı imperiyasında. Bu bizə də aydın ola, bizə bilək olanlar iş birliyimiz öz yerində ola. Aydındır. Bu, mən elə bu... Bir məsələyə sizin işarə eləyəm. Alo. Buyur. Alo. Buyurun. Bir məsələ, onlar, biz bu proqramın günahın adında, nə mənədir, dekorunda iki dənə əsr qoyasınız. Bir Həzmət Əliyin, bir Şahit Mahir Səbəbinin, bir də Ayətullah Şəriyyət Mədarı. Bunların üç nəvərin əsr ola. Biz nə olamasa şiik. Və bu üç şəxsiyyətdə bizim millət çox sevir. Aydındır. Mən cavab da, işlərim də deyim də, mənlə sonu adam. Yaşasın Azərbaycan, Veran olsun. Veran olsun İran, veran olsun İran. Çox təşəkkür, yaşayasan, sağ olasınız, təşəkkür edirik. Buyurun Təbrizdən, alo. Təbrizdən buyurun.
Alo. Alo. Bəli, buyurun, eşidirəm mən sizi. Buyurun. Salam yorum ya. Salam, çox sağ olun. Buyurun. Mən Mozuzdan kənar bir dənə danışdım. Buyurun, bəli, buyurun. Ağa, biz elə bir eləmdə işləmişik, Təbrizdə şəhərək eləmdə. Hı-hı. Yol. Orada biz hara zəhv vuruq, mənim əvvəm bir dənə uşağım vardı. Bəli. Bir dənə ailəm vardı, bir yol. Mən hara gedirəm deyirəm, 5 ay işləmişik, 50 dənə kariyer işləyib, şəhdaniyə məntəqom bizə deyir, 50 sara yetirir, qoyun ora. Harada işləmişsiniz? Təbrizdə şəhdarda. Təbrizdə şəhdarda işləyibsiniz, pulunuzu vermirlər? Xeyr, vermirlər. Deyirlər, 50 sara yetirir, qoyun ora. İdarəyə qara zəhvırıq, deyir, biz qəzaya səbzə yetişmirik. Bir yol, indi vallaha, qalmışıq belə ataşıb, 50 dənə kariyer elə olacaq. Oruçluğun günü cibimizdə də bütün pul yox. İcarə babam bilir. Aydındır. Anlaşıldı. Deyirdim deyəm. Mən. Bəli, bəli. Mən özüm də Tehran'a da gedərəm, İsfahan'a da gedərəm. Hələ o ilə özüm də kargərəm. Bəli. Yol. Hələ o ilə gedərəm. Bilə batın deyirəm. Yol. Mən ilə də belə gedəcəyəm. Tazə mankisti qalmıza bax. Aydındır. Çox təşəkkür. Çox sağ olun. Zəng elədi, sözlü dediniz. Hər halda yəqin ki, eşidən var. Bəlkə məhsullardan da eşidirlər. Yaxşı olar ki, müraciət eləyəsiniz. Yenə də yəni, lazımı yerlərə. Biz bilmirik. Biz bu, sizə kömək edə bilmərik təbii ki. Sadəcə sizin səssizi yaya bilərik. Buyurun, Güney Azərbaycandan başqa bir telefonu qəbul edək. Alo. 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 Alo, salam. Salam, xoş gördük. Buyurun. Salam, Cavad bəy. Xoş gördük. Sağ olasınız, buyurun. Bütün Azərbaycan millətinə mən salamlayıram. Ərzofun xidmətində ki, istedim bunu yetirəm, fəaliyyət xidmətində, Cavad bəy. Buyurun. Biz direktorun azərkeşləri, bunu cəhət bilək ki, şəhərlərinin da oyunlarına getməqla əvvəl nə fastları ha? Əvvəl öz içimizdəki manqutları o qanmazlar ki, bilmirlər neyindir. Əvvəl onların gözün çıxırdıq. Ondan sonra fastların gözünü çıxırdıq. Mən fəqət bir kəlmə bunu deyə bilirəm ki, mən deyə hamı kimin giriftarım. Ha, deməsin ki, məsələn, bu... Yə, bilirəm mən. Başa xəlvətdir. Bu, məsələn, durub oturub bu söhbət dəyilir. Amma bunu fəqət deyə bilirəm ki, İnşallah elə bir qəraldı ki, belə bir söhbətlər vardı ki, oyunları salsınlar həmməşə, oruçluqdan sonra gedir saat 10-a. Əgər bu şərait olsa, mən millətimizdən də xahişim budur ki, bu bəynaməndə alırsan olsun. İnşallah həmməşə bu oyunlar gecə oldu ki, bizim əl qolumuz da çox artıq oldu. Biz çox eləyə bildik ki, bu oyunlarda bu məruf. Aydındır. Aydındır. Çox təşəkkür, çox sağ olun, zəng elədiniz. Yaşasın. Güzəş edəyim, mən var. Sağ olun. Buyurun, Təbrizdən növbəti telefonu qəbul edək, alo. Cavad bəy, salam. Salam. Arıcı yaxşı, axşamınız qeyd olsun. Axşamınız qeyd olsun. Yerinə zəng olun, mənim. Xoş gördük, buyurun. O istidiyor ki, gedəcək. Amma o Urmiya gölündən o yana bir dənə karxana var. Onun istəyə məhkum əsibərdarlıq eləyəm, durbinə farəm. Görəsən, rəqdə ola bilirəm. Da, hər halda o işi gərə deməyəsiniz də. Bir iş görəcəksiniz ki, bunu televizyonda deməyə ehtiyacınız var. Elə ona gedirəm. Mənim elə hələ futbol məsələsinə elə əlaqəm də yoxdur. Bunu əlaqəm var. Bu məsələ ailədir, fərq edir. Yəni, işi tutarın, görün, sonra danışaq haqqında. Yəni, işi görməmiş, danışmaq biraz yaxşı deyil. Gedim də yaxşı, axşamın xeyri olsun. Çox təşəkkür. Sağ olasınız. Gedin, görün. Mütləq çəkin və bizə də göndərin. Təşəkkür eləyirik, zəng elədiniz. Təbrizdən buyurun, alo. Alo. Xoş gördük siz, buyurun. Alo. Bəli, buyurun. Alo, Ahmet bəy. Buyurun, eşidirik sizi, buyurun. Eşidirəm, mən axsusun səhvəsiz. Sizi eşidirik, sizin səhsiz yayılır televizyondan, buyurun. Biraz sizin televizyonda səs gec gedir biraz, televizyona gec gedir, ona görə buyurun danışın siz. Bəli, sizin telefon kəsildi təəssüflə. Başqa bir telefon Təbrizdən, alo.
Alo, buyurun. Təbrizdən, alo. Bəli, buyurun, xoş gördük siz, buyurun. Salam, Sayın Davad bəy. Salam, xoş gördük, buyurun. Salam, Sayın Davad bəy. Salam bizdən, buyurun. Yorulmayasınız. Yaşayın. Valla biz o Tehran'da, Sayın Davad bəy, o Tehran'da geçen illəri olduğu o Tehran'da olan ittifakatlar oldu Tehran'da, biz özümüz de vardık. Onda bunlar bilendikuları getirilmişler. Yani bizim semtimizde olan bilendikuları kolundan getirilmişler. Onun için Sayın Davat Bey, biz öyle o bakan, o çetleci buyururduz, o evvela ay döktür münadidir. Ben. Onun için ezberledim hükümetse, o buyururduz ki münadidir, münadidir. Ay döktür münadidir. Hala her çetle, her çetliyetlerdir. Eğer vağın sadiqana, eğer vağın düz gelipler, istirler artıçanlık eləsinler, Azerbaycan kürayında dursunlar, vağın bizim derdimize yetişsinler. Vakti ben gelirim 40.000, 45.000 nefes temaşa gelirim. Gəlirəm orada, haray, haray, hər nəmənə var, ürəyimdən çıxan istədiyimi istəyirəm, azadənə dayan edəyəm, o niyə gələk o birisinə ağır gələ? Niyə gələk bunda bu cəmb olmaya ki, bu sözləri məndən eşitməyə, qəbul edə bilməyə və gələ mənim biləndiqlarımı mənə kəsə, o tərəfdən tamam onların biləndiqlarını açarlar, 45 min nəfərdən yana heç bir nəfər səs çıxmaz. Bu bir dənə bizə sual idi. Bizə çox, orada tamam, onlar bizə verdiyi şüarların biz bədəlin onlara ödəyirdik. Yəni, onlar bu cür olmasın ki, biz onlara cavab buyurduk. Nə ki, duraq biz, məsələn, Xuday Nəşərdə duraq, öz fərhəncimizi ziri sual aparaq. Osta dedi ki, hərzə sözün mərzə cavabı olar. Nə ki, biz cavabsız qalmışdıq. Elə o cavabların sayəsində idi, ona xatır edilər ki, dərcirliklər çıxdı və axıda da, nəhayətdə də gəlir, birdən məsələn, traktor Azərbaycan və qolusuz ki, qonaq idi, orada 3 günlük məhrumiyyət çəkilir. Bu məsələlər vardır, biz o məhsullardan xaişimiz budur, vağən, sadiqana, biləxələ oruçluq aydı, hər kəs bir şeyə etiqadı var. Əgər vağən mutəqiddirlər, vağən o dünyaya etiqadları vardır, Həzrət Abbasa etiqadları vardır, şərafətən lillahın gəlsinlər qabağa ələlə versinlər, məhsullar ələlə versin. Biz özümüz də görürsünüz, da da bizi görsədik, nə həddə gələcək qaba. Fəqət xaric edirəm, Türk millət vətəndaşlarından, hər kəsdən, hər kəsdən, İranın hər qıtasında oldu. Kəhvar oldu, çıraqlar oldu, heç fərq eləmir. Doğrudur. Rəhbəri də... Bəli, ayın 25-də siz gedəcəksiniz özünüz, səşənbə günü gedəcəksiniz. 100-100, 100-100, təbii ki, gedəcək. Halal olsun. Bu bizə bir dənə vəzifədir. Aydındır. Yəni, bir müqəddəs vəzifədir bir dəxərə. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Çox təşəkkürlər. Salmastan olan telefonumuz təəssüflə kəsildi. Tehrandan buyurun, eşitirsiniz. Alo. Alo. Gəliz. Bəli, buyurun. Buyurun. Alo, qət oldu, bir bax. Xeyr, buyurun, mən eşitirəm sizi, buyurun. Dənə bir dəqiqə televizyona. Buyurun, televizyonuna sizin səssiz yayılır, buyurun. Sizə səs gec gəlir. Buyurun, danışın. Danışırım ələn. Bəli, bəli, danışın. Mən eşitirəm sizi. Səlam, ağa, yorulmayasın. Sağ olasınız, buyurun. Səlam, yorulmayasın. Sağ olun. Ağa, salam ərz edirəm özullah həmkarlarınıza. Əlləri uzarmasın bərnamədən. Sağ olun. Fəqət mən zəhvirdim, yaşadım kiraqdur. Bir də o ələn həmşəhərim zəhvirmişdi. Ağa şəriyyət mədarı deyirdi. Bəli. Ona mən bətər nökərəm. Yaşasın Əl-Xələz, mən Mustafa Xılafam. Oldu, sağ olun, təşəkkürlər. Hər halda təşəkkür, mən düzgün o yəni şəriət mədari Həzrəti Əli və Şah İsmail Xətai. Yəni bu bir növ, hər halda biz televizyon, yəni qoyulmasa da, amma xətt düzdür, yəni doğru adam doğru tutub ki, nə istəyir, nəyin peşindədir, nəyin dalıncadır. Ona görə təqdir eləmək lazımdır ki, millətimiz həqiqətən də yəni, məsələləri çox aydın, ən azı gündəlik məsələləri bilir. Telefonların içində mən istərdim bir məsələyə aydınlıq gətirim. Soydaşımızın biri Təbrizdən dedi ki, ola bilsin ki, orucluqdan sonra da axşamlar, yəni saat 10-dan sonra oyunu salsalar, bu işi görməzlər. Yəni, bu orucluq iftara görədir. Yəni, bu Tehranda təsmin tutulur bunlar. Bunlar özləri də əslində bir növ fürsətdir. Yəni, bu bir ay bir fürsətdir ki, həm vətənlərimiz rahat stadionlara geçsinlər,
o qutarandan sonra yenə də bu zilləti millətə verəcəklər. Yəni gün güdəlir, payız vaxtı gələcək, qış vaxtı gələcək. Cümə günlərində yox, həftənin ortasına salacaqlar. Nə bilim 4-ə salacaqlar, biraz tez üçə salacaqlar. Bu işləri görəcəklər, nigaran olmayın. Çaş iş eləməyələr. Təbrizdən, Salmastan olan telefonlarımızın hamısı kəsildi. Əgər konkret sözünüz olsa, mən bir 3-4 dəqiqədə sizə zaman ayırıram, zəng eləyəsiniz, əks təqdirdə mən verilişi yekun vurur və biz futbolu pəxş eləyəcəyik. Yəni Şəhərdari və Piruzini. Mən şu arara keçmək istərdim ki, yadımdan çıxmamış bunu deyim ki, əziz həmvətənlər, əziz soydaşlar, Səhənd stadionuna yığılmaq, yəni şuarlar. Futbol var, futbol hər yerdə oynanır. Bunun ən gözəli, yəni Səhənd stadionu o şuarlardır. Urmu Xəzər bizimki, Xəlic ərəblərinki, bu şuarı unutmayın. Bu şuar bunları narahat eləyən. Əgər istəyirsinizsə, ürəyinizdə bu dövlətə qarşı, bu faşistlərə qarşı nə var boşaldasınız, o şuarı, Xəlic ərəblərinki şuarı unutmayın. Buyurun Təbrizdən, eşidək siz, alo. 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 Bəli, buyurun. Alo. Buyurun, yani. Salam, xoş gördü, buyurun. Zahar Fəşidim, mən bir dənə söz deyəm. Hı-hı, buyurun. O da bu, bizim bu müdir amildən, Zafərdən. Buyurun, bəli. Mümkün o... Bu nəmiyə gətdilər, nədir oldu gətdilər bu şeyə, traktora? Hı-hı. Şəfəq özüm sənə behtər müdir amil idi. Bəli. Nədir oldu gətdilər, çox qəşəmlər. Bombi xəbərləri daha da var idi. İstəyim sənə traktoru qəhrəman eləyə. Bula birdən birə gətdilər, məsələn, sipahı, sipahı ki, nə baş tapır topu nə mənədir. Bəl. Ondan sonra... Alo. Aydındır sözünüz, bəli. Siz Şəhərdari... Bəli, sizin də telefonunuz kəsildi. Buyurun, Tehrandan buyurun, eşidirik sizi. Alo. Alo. Alo, salam. Salam, xoş gördük sizi. Hər vaxt xeyir, buyurun. Necəsən, xəbərdə, alıb yaxşı. Yaşayasınız, buyurun. Cavad bəy, bu Azərbaycan illərindən xaric edəm sabah Seşənbə günü 25-i Moradda gəlsin Şəhərdarın timinə təşviq eləsin. Və ondan sonra ki, inşallah bizim timlərimiz birləri qəhrəman bəlkə olar. Asiyyə gedirik inşallah. Hı-hı. Və farsların da gözləri də kör olar inşallah. Sizə Allah'a tapışacağım. Yaşayın. Çox sağ olun. Təşəkkür edirəm. Mən ümid edirəm ki, həmvətənlərimiz sizin səsinizi eşitdilər. Və biz də müraciət edirik Günas TV adından, əziz soydaşlar, sizə ki, mütləq, yəni Şəhərdarını İsfahan-İsfahanın qarşısında tək qoymaq lazımdır. İsfahan-İsfahan da güclü timdir, amma siz əgər xatırlarsınız, bir il təxminən bundan öncə bu televizyon vasitəsilə elə burada biz demişdik ki, nə Piruz olsun, nə İstiqlal olsun, istər İsfahan olsun, Zobahan olsun. Yəni, bunlar göydən gəlməyiblər. Bunlar, yəni, bunları uda bilərik. Bunları biz məğlub edə bilərik. Necə ki, Şəhərdari məğlub etdi. İstiqlal da məğlub olunacaq. İstiqlal da biz qalib gələcəyik. İsfahan da həmçinin. Niyə olmasın? Yəni, bu tabunu qırmaq, bu qorxuları tökmək lazımdır ki, yəni, bunları şişirdiblər, yalan yerə şişirdiblər. Bu Piruz idi, nə bilim, İstiqlaldı, filandır. Siz gördünüz. Yəni, iki dənə qolla getdilər rəxt kəndə bir-birlərinin nabrını tökdülər. O ona yürzəsiz dedi, bu bunu təpiklədi. Yəni, bunlar budur, yəni, bunların fərhəngi budur. Bunlar bundan ibarətdir. Halbuki biz görürük, yəni, Təbrizdə, Uduzanda, eybi yox, eybi yox şuarları təşviq eləyir növbəti mərhəliyə timi. O baxımdan təqdirə layiqdir Güney Azərbaycan və Traktor, eləcə də Şəhərdarı Azərkeşləri. Mən təkrar edirəm ki, Damaşla, Gilanın Damaş timiylə Traktor eyni zamanda, eyni saatda, yəni Rəşd oynayacaq və orada da bizim soydaşlarımız, həmvətənlərimiz təbii ki, çoxdur və biz əmin ki, Traktor orada da tək olmayacaq. Amma bu bizim üçün o qədər önəmlidir. Bu növbəti oyunda, yəni Seşənbə gününün oyununda Traktordan daha çox önəmli, mühüm Səhənd stadionudur. Qurt dərəsində olan oyun, yəni İsfahan-İsfahanla Şəhərdarı timi ki, həmvətənlərimizi ora dəvət edirik və biz heç şübhəmiz yoxdur ki, stadionda, yəni kifayət qədər, yəni bizim soydaşımız gedəcək. Çünki bəhanələr də yoxdur. Gecə saat 10-da hər kəs yəni eləyə bilər, boşdur, iş yox falan yox. Eləyə bilərlər, gedələr. Sadəcə bacardıqca yəni münsəcim şuarlar səslənsin. Bu şuarlar çox mühümdür. Azərbaycanın haqları, hüquqları orada dilə gəlməlidir.
Və unutmayın, Urmu Xəzər bizimki, Xəlic ərəblərinki. Bunların ən yaralı yeri, ən yanan yerləri bu Şuvardır. Yəni bunu Azərbaycanın dilindən bunlar eşidəndə az qala əllərində nüvə, yəni bomba, atom bomba olsa bunlar təbrizat alırlar. Yəni bu qədər siz o Tehranda oturan o federasiyonu falan ki, zülm eləyirlər bizə. Ər istəyirsiniz onları narahat eləyəsiniz, rahatsız edəsiniz, bu şuarları vermək lazımdır. Çünki bunların ən zəif və yaralı yerləri bu şuarlardır və bunun dalında çox şeylər dayanır. Şuarın dalında çoxlu şeylər var. Yəni bunlar bilirlər ki, əgər daxildən bu şuar səslənsə, sabah bir gün elə bu həqiqətən də Xəlic Farsız çevirib ərəb eləyəcəklər ki, necə çevirib ediblər. Bu qədər, əzizən vətənlər. Təbii ki, söhbətimizin hamısını biz edə bilmədik və daha da telefon etməyin. Mən görürəm, həm vətənlərimiz zəng eləyir. Çünki mən əvvəlcədən dedim, qısa bir müddətdə telefon qəbul edəcəyik. Növbəti, yəni verilişə qədər hamınızı Allah tapışıram və biz yenə də yəqin ki, düşəcək mənim verilişimə oyun, oyunlar daha doğrusu, traktor və eləcə də Şəhərdarın oyunu biz canlı olaraq veriliş aparacaq. Bu verilişi sizə təqdim edəcəyik, yayacaq. Yəni siz verilişləri futbolu canlı olaraq bundan sonra siz Günastiv vasitəsilə bunları seyr edə biləcəksiniz. İndi isə Şəhərdarı və Pirüzünün oyununu təkrar sizə təqdim edirik. Daha doğrusu oyun oynanı biz, yəni ilk dəfə olaraq bunu sizə təqdim edirik. Yəni növbəti verilişə qədər hamınızı Allaha tapşıracağam. Çox sağ olun, zəng elədiniz və bizim televizyonu seyr edirsiniz. Frekansları digər bilməyən soydaşlarımıza çatdırın. Sağ, salamat qalın, hələlik.